Ha, salam, axşamınız xeyir. Salam əleyküm. Salam Aleyküm salam. canım. Aleyküm salam. Nətərdir vəziyyət orada, Ceyhun? Qar zad yağır? Yağır, az az yağır ama yağır. Qəşəngdir hava. Əvvəlkinə nisbətən soyuq qardır. Hava soyuqdur. Ən pis təsir eləyir. Aha, bura bugünlərin bütün günü qar yağır. Görək, axırı yaxşı olar. Sabah vaxtı dəhşət olacaq. Yaxşı olar inşallah. Deyilənə görə. Dünən də çıxartdığımız proqramdan dərsə baxamadık ya biz. Sən özün çıxdın Ceyhun, yoxsa avtomatik Ama tulladı ne mı onu? oldu? Çıxdı program attı məni. Ondan sonra düz bir saat cəhd Elə elədim. məndədir o da. Bizə gəlmədi ki, orada bilmirəm. Biz bu proqram lisenziyalı proqramdır, bu verib alırıq. Niyə belədir? Əslində burada da görsədir, maksimum limit 52 nəfərdir. 52 nəfər görünür dolubdur. Hamı 52 nəfər dolub. Bir çıxırlar, Sizin təzədən orada girə bilmir. prezidentin sahibi adlı adam ki. Bildiyim 52 nəfər dolub tam, bu çıxıblar da. Çıxıblar, özü təzədən girəmirlər. Elə bir o çıxanları da sayır limitdən. Ola bilsin ki IP'niz adı yadda saxlayır, ne tersi. Mühele olmalıdır, neyse. Bu başka meseledir. Video yazı var, yəqin ki bakmışsınız. Baktık hep burası video yazdım, lezzeti başkattır, canlı canlı. Evet, başka olmadı. Size o müstəhili haftada 2 defa masterclass olur da, ne istəyirsiniz? Qədrimi bilən var, hani? Tapşırıq verirəm, 2 nəfər edibdir tapşırığı. Emil. Tapşırınız yaxın düşə bilmədi. Niyə düşünmürsən? Hiç çətin bir şey yox. Şərtini başa Heç düşmədim. olmasa. Bu Şərti xəbərdar xəbər. ters sırayla düzün belə bir şeyler yazmışsa Ceyhun'a da dedim. Ceyhun dedi ki Eləməz bunu. Onu eləməzdim. O birisilerini hiç neye başa düşmədin orada. Arayacağım. Ümumiyyət başa düşdüyüm düşməyim. Dostu Heç olmasa mərhələ qurur. HTML karkası yığıb göndərərdin ki, müəllim, PHP səni bacarmadım, bu qədər bacardığım bu idi, bu qədər əziyyət çəkdim. Heç olmasa onu Etmə yaz. karkası asandır vallaha Basant mənim elə də, oğlum. mən nə deyirəm ki? Asan da eləmək yok mu? Sən heç olmasa ora qədər elə, biz görək, hə, əziyyət çəkirsən, həvəs var, öyrənmişdirsən, yol göstərək ki, burada bir dənə PHP aç, bu kodu yaz, alınacaq. Misal üçün böyle. Yəni mən niyə görə deyirəm əziyyət çək? Sən asandır deyirsən, amma sən onu eləsən daha şey gələcək. Ona görə mən deyirəm. Sən ən azı HTML karkası yığanda o şey işləyə ideyalar gəlir, fikirlər gəlir adamın beyninə, rahat o şey yolu tapırsan ki, mən bunu necə eləməliyəm. Bildin niyə deyirəm? Yəni heç vaxt işə Anladım. başlamaq lazım deyə heç vaxt yəni şərti oxuyum deyim ki, mən bacarmadım, o düzgün deyil. Başda ən asan yerindən başla. Ona görə məsləhət görürlər ki, 5 dənə məsələ var. Birinci asanlığından başla. Asandan başla ki, o səni motivasiya eləsin ki, 5 məsələdən 3-ünü elədim, qaldı 2 dənəsi. Biraz motivasiya edir. HTML deyirsən asandır, asandan başla da. Asandı nə elə, sonra çətinə həvəs yaratsın səndə. Sağ ol. Emin sen niye eləməmişsin Aymin? Mən əvvəlcədən səhv başladım biraz ona görə. Sonra axırda da daha yığıb yığışdıramadım. Getdim Nesi belə eləmişsin axtarışım. hiç olmasa? Mən bir sinə eləmişəm. Ümumiyyətlə HTML-i yığmışam təmiz. Yəni hər bir şey hazır. Məsələn, ən son xəbər üstünə vurursan, ən son xəbərlər açılır. O birisini vurursan, 4 dənə məsəl üçün pozisiya atmışam. Yəni ekranı göstərsəniz, ekranı göstərim. Yoxsa yəni dərsdən sonra sizə Göstereyim. göndərirəm. Ya özünüz baxarsınız. Göstərsiniz Görsətmək ekranı. istəyirsənsə görsət. Ha, istəyirəm. Bax sən başlayanda Emin yaxşı idin. Təzə başlayanda. İndi də pis deyilsən. Bax sənin plusların çoxdur. Məsələn pluslarından biri odur ki, Biraz. təzə dərsə bir şey keçəndə görürəm xəbərin var, araşdırmışsan, eləmişsən. Bu çox böyük plusdur. Məsələn Tamam, başqa bilirsiniz. Məndə bu Əhmədiyyə müəllimlə mən dərs keçəndə 7-8 dərsə mənim üçün əyanı ona görə yaxşı idi ki, bilmədiyimi soruşurdum, gedim dərsdə misal üçün düşürdüm üstünə ki, bu nədir, belədir, elədir. Burada Üç proses dərs biraz mi? onlayn da biraz çətinliyi olur ona görə.
Nə bilim. Yox, elindən Adam çəkilmiyor, həvəsdən həmin kişi. düşür. Yəni, istəmirəm həvəsdən düşüm, amma həvəsdən də düşəndə adam elə bir ki, biraz. Bir Nə nə fərqi var, həminki şeydir də, sualın var, sualını soruş, nə bilim, Skype qrup var, biz həmişə onlayna, sualını soruş, cavab verəcəyik də. bilim. İnşallah şey eləməm. Mən də biraz dəqiqə göstərim. Bax, belə bir şey eləmişdim, bax, vururam, misal üçün, açılır hamısı, axtar qalır öz Baxın yerində. masiva. Bir dəqiqə, Masiva açsın. bakın. Bunları include eləmişəm. İndi misal üçün bunlar nuisance-ində də hamısını ayrı-ayrı açmışam. Bunları misal üçün açmışam burdan. Yəni mən belə eləmişəm, bilmirəm nə dərəcədə düzgündür, səhvdir. Eləmişəm. Ha, sən massivdən oxumursan. Bunların hamısını belə eləmişdim. Yox, belə eləmişdim bir. Ona görə deyirəm ki, müəllim, ben birincidən belə elədim. Sonra o ki, Ceyhun Aysa. Skype'da yazdı ki, yox, bəs düzgün oxuyun. Misal üçün belə bir şey yaratmaq lazımdır. Ondan sonra bunu yaratdım, uşa da bunu yaradandan sonra uşa da ardın gedənmədim. Bax, bunu da yaratdım axıra kimi hamısını. Hatta bundan sonra uşa da Ha. mən Baxın. əlləşdim üstündə. Belə bir Bax şey belə yaratdım. gəl. Bir dənə indi elə bir təsəvvür bu yoxdur. Bir dənə bunu silirsən ya komentar yerlə massivi birinci yaradacaq. Təsəvvür elə bizim bir dənə database'imiz var. Xəbərlərin Bunu bazası var. komentar edeyim hamısını. Ha, komentar yerlə başdan bir dənə yığaq. Bir dənə massivin strukturunu qur. Deməli bizdə struktur bu qaydada olacaq. Təsəvvür elə bir dənə baza var bizdə. Xəbərlərin cədvəli var. Cədvəl kimi təsəvvür elə həmişə. Bizdə xəbərin başlığı olacaq, xəbərin məzmunu olacaq, şəkli olacaq. Sonra nə demişdim? Başlıq, şəkil, məzmun, Mövzu da. mövzu. Ha. Üç dənə idi. Yerinə nəsə var idi. Eybi yox, üç dənə olsun. Biri Deməli, bu idi, masiv. ən son misal üçün siyasi Ha, bir de bunlar, kateqoriya. Ay bunlar. sağ ol. Bir de kateqoriya. Bax, sən kateqoriyaya görə Belə deyək, sub-array-lar yaratmışsan da elə bil. Array içində array yaratmışsan kateqoriyaya görə. Amma elə eləmə. Elə bil, səndə bir dənə sıra massivi olacaq. Sıra massivinin içərisində xəbərlər olacaq. Və hər xəbərin başlığı var, mətni var, şəkli var, bir də ki, kateqoriyası var. Bildin necə? Səndə bir dənə option massivdir, cədvəl kimi təsəvvür elə. Bax, Excel-də necə cədvəl olur, elə təsəvvür elə. Bir dənə xəbərlərdir. Səndə xəbərlərin siyahısı var. Birinci xəbər, ikinci xəbər, üçüncü xəbər. Və hər xəbərin də sütunları var. Title-ı, məzmunu, şəkli, bir də ki, kateqoriyası. Bax, onu Bunu masif indi edin. bu elədiyim səhvdir, misal üçün burada. Yox, səhv deyil. Biraz başqa üsulundan getdim sən də. Bax, sən kateqoriyaya görə bölmüşsən. Görürsən, ən son kateqoriya bərabərdir. Onun içinə xəbərləri yığmışsan. İndi bax, səndə o kateqoriya olmasın da. Prama eli masivin içinə xəbərləri yığ get. Ha, elə bir ki, bu olmasın, bunlar olmasın, promo bunları atmalıyam Ay bura. sağ ol. O Ay elə bir sağ ol. ki, sırası onda, misal üçün belə çıxır ki, xəbərlər, bu arraylar olacaq sıra Su. masivində. Aha. Bax, sən bu yolla eləməyin bir dənə nüansı oldu ki, sən görürsən ən son kateqoriya ayrılmışsın. Düzdür, birinci oldu. İkinci kateqoriya siyasidir. İndi səndə məsələn elə bir xəbər ola bilər ki, həm ən son kateqoriyasında olmalıdır, həm siyasidə. Ola bilər də, düzdür. Axırıncı xəbəri mən siyasi əlavə eləmişəm, amma əslində ən son xəbərdir. Ha, onda yəni sıra massivi olanda avtomatik düşür o mənada Ay deyirsiz. sağ ol. Şu. Konfor eləyəndə də ona görə. Ha. Bir dənə indi sən bu massivdə bir yax düz dedin, onu eləyəsən, o kateqoriyaları siləsən, prost massivlər qalacaq və o başlıq, şəkil, mövzu ki var, o ilə paralel bir dənə də ki əlavə eləsən, kateqoriya. Yaxşı müəllim. Bir də prosta bir Yığ dənə daha bir mən dənə massiv yığ, balaca bir dənə massiv yığ, Siz bax. dərsimizi məncə vaxtında yerinə sonra Yo, dərsdən sonra dərsdir də. yerəm kömək edin. Vaxtını almırıq, dərsdir. Bundan sonra hər dərs belə olacaq. Bir də şeyi mən ötürə bilmədim. Misal üçün bax onları hələ mən çox fikirləşdim ki, necə ötürüm şeyə, bu kursu səhifəyə. Biraz onu ayırmışdım diye bəlkə ona görə mənə çətin oldu. Çox mənə üçün qarışıq düşdü.
Olar bunu silmeliyim hazır. Ha, sil bir tane maçı bir arada. Bir tane boş maçı bir arada. Aha. Yaşar bakırsan Yaşar. Bakıram. Emin masterclass görsenir. Tamam. Klas gösterseydin, toplam gösterirdim. Kaldı mı elimde başka bir şey? Kaldı be, virgüller koymam sen. O kategoriyalar kesildin. Orada virgüller kalacaktın. Ay sağ ol. Sonra yine var aşağıda. Bence... Özün belli sayfana baktım. Bu da... Yo, o ahırıncı. O ahırıncı, ona koymasan da olar. Hamsa oldu. Bence bu. Ha, indi bir tane kaldı sende kategori üstüne alav eleme. Düzdü. Başlık var, şekil var, mevzu var. Bir de kategori üstüne alav eleme. Kategori hara alav eleme. Bunlar option hamsın kategoriye salmalıyım. Bak. Yo, bak. Haberin başlığı var, haberin şekli var, haberin mevzusu var. Bir de haberin kategoriyası var. Ha, onda başlıqdan əvvəl atdım da onları. Aha, əvvəl sonra fərqim. Bu bir yerə at. Ayş. Necə burada zayladım. Belə şey olacaq. Birin yaz, sonra copy paste edərsən hamısını. Aha. Ne yazmalıyım kategoriye? Kategoriye mesela hamsın idman ile geçsin hala ki. O bizler de indi yığarsan özüm. Demeli, bak, yine de deyirəm, prosto təsəvvür eləyəndə, İndi biz SQL keçəcəyik gələcəkdə, SQL-ın strukturu eynən belə olacaq. Bax, sən ümumiyyətlə, baza quranda onu birinci növbədə cədvəl kimi təsəvvür edin. Yenə deyirəm, Excel cədvəl. Sətir var, sütun var. Səndə xəbərlər cədvəlin sətirləridir. Məsələn, 5 dənə xəbərin varsa, o deməkdir ki, sənin cədvəlində 5 dənə sətir olacaq. Və hər sətrivin, yəni hər xəbərin sütunları var. Məsələn, birinci sütun səndə xəbərin başlığıdır. İkinci sütun səndə xəbərin məzmunudur. Üçüncü xəbərin şəkli, dördüncü xəbərin kateqoriyası. Bu qaydada sən təsəvvür edə bilsən, sənə massivi qurmaq, bazanı qurmaq su kimi gələcək. Çətin bir şey yoxdur. O, mənim, yaxşı olmazdı ki, kateqoriyanı hər xəbərin elə bir ki, arayına key kimi verildi. Yox. Niyə, çünki bayaqlarımdır. Bax, məsələn, mən bir dənə misalı Eminə dedim, sənə də deyirəm. Tutaq ki, bizdə bir dənə xəbər var. O xəbər həm, məsələn, də siyasət kateqoriyasına dairdir, həm də idmana aiddir. Necə verəsən onu? Eyni xəbəri gedir, ikisinə də yazasan. Niyə olmur? Mən elə qurmuşam bazanı. Həm ora aiddir, həm iki dənə kateqoriyası var. Üç dənə kateqoriyası var bir xəbər. Yox, ümumiyyətlə... Jurnalist kimi o prizmadan baxanda düzgün gəlmir, ona görə. Yox, bayaq müəllim dedi, axı, məsələn, elə xəbər var ki, ən axında qoymuşam idman xəbəri, həm idman xəbəri var, həm ən son xəbəri. Həm son xəbərdə, həm idman xəbərdə. Düzdür, səndə bir dənə kateqoriya, sənin özündə də var axı elə kateqoriya, son xəbər. Həm son xəbərdə, həm idmandır. Və bir də biz müəllimətik. Qurduğumda... Neyse var idi, tam bakma. Tapşırıq da. Son haberler yoktu sende. Son haberler var ya, ben el eylememişim ki.
son xəbərləri ümumiyyətlə məsəl üçün çap eləmişəm, tərsinə çap eləmişəm və yaxud da ki, gələcəkdə xəbər sayı çox olarsa, tərsin vermək olar 10-20. Sən son xəbəri o şəkildə, sən istədiyin şəkildə yıxsaydın, çap eləyə bilməzdin. Yox, elə olmaz. Yox, kateqoriya kimi uyğun gəlməzdir. Bir də bir mənə çətinlik gəldi. Misal üçün, mən bunu forest elədim, hamısını tapdım yerinləri. Sadəcə onun adını GT necə vermək lazımdır? O mənə biraz çətinlik gəlir həmin yer. Misal üçün, bunları GT necə vermək lazımdır adlarım? O biraz mənə. Məsələn, indi bir dənə xəbəri tut. Hansısa bir xəbəri. Hansını istəyirsən? Misal üçün, hələ birinci ad verdiyimizdə. Onun key-i neçədir? Bunun key-i 0. İdmanın kateqoriyanın. Hə, kateqoriya, bunu deyirsiniz. Yox, yox, bax bu xəbər ki var tam olaraq. O xəbərin kateqoriyası idman. Ay sağ ol, indi sən onu xəbərlər masivindən necə çağıra bilərsən? Məsələn, o xəbərin mövzusunu çap eləmək istəyirsən. Necə çağıra bilərsən o xəbərlər masivindən? Bunu xəbərlər aha. Skopqaların içində 0. 0, bir də skopqaların içində mövzu. Mövzu, hə, mövzu bunu çıxarmaq üçün. Onda belə çıxar ki, başlıq üçün də bunu ona. Sıfır bir şey. Sıfırdır da. Səndə onun o xəbərin key-i səndə sıfırdır. Sən GT də sıfırı göndərəsən ki, o xəbəri çağırmaq üçün. Onun prosesi bax burada bilmirəm. Bax indeks səhifədə harda mən göndərim, necə göndərməliyəm? Onu mən bilərəm. Sən indi xəbərlərin siyahısını yığmalısan axı. Xəbərlərin siyahısını yığanda link verirsən ona. Forex edirsən birinci növbədə xəbərləri. Bax, forex elə çap elə. Ziyanı yoxdur, elə öyrənək. Yəni, mən eləyirəm, mən bu hissələri tələm tələsib. Burada eləməliyəm, deyil mi, forexdə? Aşağıda elə, elə yox. Bunun aşağısında forex elə promoy. Sonra səliqə ilə dizayn otuz vurarsan. Forex elə hər bir xəbərin başlığını çap elə mənim üçün. Birinci onu eləyək. Aha. Zoom verdi, emin gözlerim xarab oldu, emin önce. Özün əmişə mənə. Üzür istəyirəm. Hə, yaxşıdır. İndi, misal, çap eləyim burada, bu için. Title'ın, başlığını çap elə, hər xəbərin başlığını. Problem bir sənədir, müəllim. Bilmirəm, bəlkə də verirlər bu sual. Yəni, mən inanmıram ki, məndən çox sual cavab verən olar. Məsələn, haradasa sual, mənə elə gəlir ki, emin üçün bu heç nə, məsələn, bunu çap eləmək. Haradasa nəyəsə görə sual verməyib o. Sual verməsin. Sual verməsin. Bir mövzuda vermədi, digər mövzularda zəncirvari gedir. Birim yaxşı qoruya bilmədisə, zəncirvari hamısı o. Eyni qaydada gedəcək. Ona görə həmişə deyirəm, sual vermək ən vacib şeydir. İstənilən sağdır. Bəlkə burada kateqoriyaları çap eləyəndə mən ilişəcək idim. Anim-anim ki, yadıma gəldi ki, filan dərsdə bunu keçmişik. Məsələn, bunun izahını vermişəm. Siz bilməzsiniz, Ceyhun mənə qədər bezdirirsiniz. Ceyhun mənəndən bezmişəm. Ahirdən əmrəsən qara siyahıya salacaq, deyirsən, əlçək Ceyhun. Keyi yox, emin, keyi yox. İndi 5 dəfə mənə zəng edir. Sən tay nömrü açmaqdan ötürü 5-6 dənə nömrü almışam ki, tanımayasın. Hə, Ceyhun, key nədir? Key niyə çap edirsən? Ceyhun? Ceyhun, emin. Bir dəqiqə. Mən bu valuyanı çap eləməliydim, deyirsən. Key səndə nədir? Məsələn, birinci xəbər üçün key nədir səndə? Bir axı özüm deyir. Key sıfırdır. Birinci xəbər üçün key sıfırdır. Value nədir? Bir dənə görsə. Value-ə çatı görür. Bunun value-əsi bunlarda hamısı. Aysa, o masivin hamısı onun value-əsidir. Onda bir-bir açmalıyam.
İndi sənə lazımdır hər xəbərin başlığını çap eləmək. Bunu misal üçün mən? Məsələn, hər xəbərin başlığını, onu. Hər xəbərin başlığını çap eləsin alt-alta. Vəliyə başlıq. Veya özün dedin ki, hamısını alalım. Sən düz fayl açmısan? Düz sıfır qoyma, sıfır lazım deyil. Yok. Səndə value ki var, value özü elə o massivdir tam olaraq. Baxın, hansı fayl açmısan sən? Haberlerde. Başlıq sözünü səhv yazmısan bəlkə? 23. sətrə bak. Başlıq sözünü səhv yazmısan bəlkə də? 23. sətrə qalx, orada bir mesaj qalx. Ha, virgül koymamış, onu düz sadece. Ben şey bu kategoriler yazmışım ona göre. Bunları Sen 23'e kalk, online 23. yani Tamam. ondan 23 unexpected verdi. Yani gözlenilmeyen. Başlık gözlemedi ki bunu. Bak sen kategori 2 koymuşsan, ha kategoriyi yazmamışsın. Onu. Ha, ona yazmamışım ona göre. Hı, doldur Yazmam birini. lazım yoksa silim. Ha, kopyala birinden. Yukarıdakini kopyala, hamısından koy geçin. Gördün, çap elədi hamısını. İndi əsas o məntiqi başa düşdün, bax biz forage edirik. Sənin bir dənə böyük xəbərlər bazan var. Həmin xəbərlər bazasını sətirlərinə görə forage edirsən. Səndə value ki var, value səndə sətri qaytardı. Sonra o sətrin başlıq sütununu götürdün. Bildim. Mən misal üçün bəs bunlar hamısı onda bir yerdə olmaq üçün iki dənə polis eləməliyəm də belə çıxır içsə. Nə bir yerdə olmaq üçün? Misal üçün göstərməlidir ki lap başladı mən burada yağları səhifədə burada göstərdim. Bir dəqiqə. Burada misal üçün vuranda bu belə göstərmək üçün şəkli ilə bir yerdə iki dənə forit eləməliyəm sizə. Ekranında onu be. Bir dəqiqə, ha, geldi. Hə, ola bilər internetim zəifdir. Bu iki dənə forit eləməliyəm belə göstərmək üçün misal üçün içsə Yox, ən sona vuranda yox, yox. siyahısı yaparım. Bax, gir ora. Buna. Koda gir. Sende de onda ekran. Biraz gözden, nasıl internet zayıftı. Zəifdir. Bax, sen for each edirsən, ha. Value götürürsən. O value sende bütün xəbərin sütunları hamısı o value'da var. Xəbərin başlığı da orada var. Xəbərin şəkli de orada var. Mətni de orada var. Kateqoriyası da orada var. O value bütün xəbər haqqında məlumatı özündə saxlayır. Onda mən bir dənə eşidirsiniz mən. Bəli. Mən onda misal üçün burada belə yazmışam bunları çıxartmaq üçün. Hı. Burada xəbərlər PHP sual misal üçün kateqoriyan orada hansı ki for each eləyəcəm o value burada çıxmalıdır belə çıxır. Mən bura vuranda bunları açılmağı üçün Sen indeksdə bir mən iki onu link koy da. çağırmalıyam da indeksdə çağırmalıyam. Yo hər bir şeyi hazır edəndən sonra. Mən misal üçün bunu çağırmaq üçün, kateqoriyanı çağırmaq üçün və bunu misal üçün çağırmaq üçün. Hər bir şey eləmişəm favorit vuranda misal üçün bunların hamısı çıxacaq. Onu çağırmaq Ha üçün bunun kateqoriyasını getə verməliyəm də. ha. Onu başa düşmək istəyirəm. Ha. Bəli. Kimi sınav niyə görə switch case işlədirsən öbür? Fərqi yoxdur, qoya bilər, ziyanı yoxdur. Switch case də qala bilər. Yox, yəni siz İstəmir. kez olan zaten gəlizdir. Ona görə deyirəm. Hazırdır. Mənim üçün gəliz getdi. Mənim üçün de, bəlkə də elə switch case eləmişdim deyət, mənim çox qəliz gəldi. Burada nəysə biraz belə elə, Hər burada. dərsindən hazır sualları vergin müəllimə. Onların cavabını al yine. Ondan sonra yerdə qalan özün daha ne işi qura bilərsən. 100%.
Əsas Bax, qədi çətinlik yanmıyor. yoxan şeylər bağlıdır. Qədi yanmıyor, Emin. Sən bir dənə onu düzəlt aşağıdakını. Ona link verək və içinə daxil olmaq olsun. Aşağıda forex gələmsən. Alo. Dondu. Səndə dondu ye. Düş aşağı, kodun aşağısına düş. Forex-ə. Bu kodu tamamlayaq da. Sən o title-ı ki çap edirsən, onun ardına bir dənə də link əlavə elə, ətraflı oxu. Bir dənə link qoy onun ardına. Bunun ardına Anladın? bir dənə. Hə, elə bir xəbərin başlığını çap elədi. Ondan sonra bir dənə də link çap elə ki, ətraflı. O ətraflıya vuranda xəbərin içinə girsin. Belə bir link əlavə eləməliyəm bura. A. Aha. O qalardı da, onu niyə sildin? Bu qalsın. Qalsın, aşağıdan bir dənə də çap elə. Yanı yoxdur. Print yaz. Mənim internetim zəifdir biraz, üzr diləsəm. Görür, görür. Aha, haşif bərabərdir. Bu hissə hələ ki qalsın. Aha. Hı-hı. İndi, Bağla. Ətraflı yaz. Linkin adını ver. Haşifi sonra, için URL-ı sonra verəcək. Tələsmə hələ. Yo, adı yəni... prost ətraflı olacaq. Nəsə, PHP-dən heç nə qoymayaq. Mən bura nə yazmalıyam? Elə dırnağın içinə. Aha, iki dənə dırnağa aç bağla. Bağlayayım dırnağı. Yox, HF bərabərdir. İki dənə dırnaq aç bağla. Aha, iki dənəli. Bağla. Geç sağına. Yəni, anı bağla, ətraflı sözün yaz. Ətraflı? Dırnaq olur, kiçik işarəsi olur, böyük işarəsi. Böyük işarəsi ilə bağla anı. Böyük işarəsi qoy, bir dənə böyüdür. Teqi bağla, teqi bağla. Səsiniz ümumiyyətlə gəlmir, ona görə mən başa düşmürəm. Ay sağ ol, hə, ora ətraflı yaz indi, linkin adını ver ətraflı. Belə qalsın mən. Ətraflı sözün yaz, gəlir mənim səsim, bax şey. İndi gəlir namı, bir yavaş şey, ümumiyyətlə. Hədə linkə ad ver, ətraflı, ora yazma. Teqi açıb bağlayanda araya ətraflı yazdı, teqi. Link. Sən bir dənə belə linka ad necə verirlər? Linkin adını. Anı bağla. A tagini bağla. Bağla A tagini. Eşitmirəm, eşitmirəm. A tagini bağla da. Gəlir mənim səsin? Eşidirsiniz mənim? Hə, dırnağı da bağla. Açıq qalmasın. Gəlir səsin? Hə, indi gəldi. Dırnağı Bura bağla, heç bir dırnağı şey vermək ehtiyacı yoxdur da, hə? Orada axırda dırnaq qaldı, onu da bağla. Yox, biz ətraflı linkin qoyduq, düzdür. İndi bir dənə qaldı ki, bu HF-in yazaq biz bu linkin. HF-in də yazmaq üçün, məsələn, olsun ətraflı.php sual, ID bərabərdir, xəbərin key-i. Onu eləməliyik. Sual, ID bərabərdir, xəbərin key-i. Xəbərin key nədir bizdə? ID-si nədir? Sual işarəsi orada. ID-dən qabaq sual. Xəbərin key bizdən ID-si nədir xəbərin ID-si? Bax məsələn birinci xəbərin ID-si nə idi bizdə? 0-dan. 0, ikincidə 1, düzdür. Onu biz nətər götürürük? For each-də hansıdır o? For each-də value 0. Yox, yox. Value 0 ümumiyyətlə yoxdur. Value-in içində 4 dənə element var. Başlıq var, şəkil var, mövzu var, kateqoriya var. Bax, for içə bax, sən yazmışsan key bərabərdir value.
Bunlar hamısı Valo'ya gelir de. Ha, onlar Bu hamısı hamısı bir yerde Valo. Valo'ya gelir. Ha. Ama bir de orada sende Fortune içinde key var. O Key. key sende. Ha. Ha, key budur. Kategori başlığı. Yok, key o değil. Key de Key bunların ASO. key de. ASO. Onun key'i aslında sıra numarası. Bu 0, 1, 0, 2. 1 artı artı gelir. Ay, sağ ol. Sende haberin ID şeyle o key'dir. Ha, bunları misal için bunu onda 2 verirsen sadı. 2 Öyle onu mi? 2 2 saklamadı onu. Neydi? Orapramı key koydu. Ama sende for each'te var ki. For each haberler as key beraber de valley. Görürsen o key sende var. O 2 sende key'in içinde dersin de. Key promo'yu yaz oraya. Dolar key. Şimdi ben bunu Şimdi bak vursam. sende burada bir cedenen nüans var ki sende tek tırnağı. Tek tırnağın içinde dolar key'i tanımayacağım. Bunu Ha, bunu kesmişti. Yazma geldi. Yani. onda bunu belirlemeli Tırnağa de. bağla. Nokta koy key yaz. Tamam. Nokta koy Tek. tırnağa. Alınmadı da. Neyse, neyse bilelim. Ben görmürüm. Ha, bilmiyorum. Donuktu sen ekran. Sen risk hareket ediysen donur be. Risk division donur. Ay sağ ol. Bir tane orada iki tane el tırnağı bağlamışsan o artıktır. Onu yığıştır. İki tane Tamam. eldi. O kalsın o solda. Solda niye iki tane el tırnağı koydun? ID beraberdi iki tane el tırnağı. Onu niye koydun? Bununla beğendim istedim ama indi Oh, düz. şurada hele daha sağ ol. Şu. Şimdi bir tane bak, ne aldım senden? Bunu haberlerde atmalıyım değil mi? Göstersin bana. Aha. Yok, bu değil. İkinci tab sende ne değil? Bunda da diyorsun Aha. Harflere çıktı. Şu. Bir tane de bayır koy, Ve alt alta yığılsınlar. Ay sağ ol. Şu. Gördün her haberin başlığı iyi online linklerine bak bir tane her haberin. ID beraber de 0. Obisinde 1 olmadı. niye atılmıyor resimler? Bir de Çünkü sıfır. sende Ha, etrafı o nokta.php yoktu. Etraflı PHP arat. Bir tane bunu tamamlayak tam olarak. Akıncı benim merhalede. dikkat dediğin odur. Bir nacet bilmirəm ne benim getə. Ben hemen o etraflıya gedən sen getin. Gördün sen ID'ni get ile göndersen, URL ile gönderirsen. Etraflı nokta PHP. Buraya neyse atmalıyım mı etrafın içine yoksa öyle olmasa. Aha, yaz yaz. Aç onu. PHP aç. If'i koy yokla. ID gelip getne yoksa yok. Hissetle yoklayayım bir önce. Hisset. Hı. Valide sen hele. Haydi haydi. Hele bakalım cüreyin oğlu. Hı. Haydi gelip sen rakamdır. Rakamdırsa. Şöyle şurada bu kadar basit değil mi? Yok. Yani yok Olsun. Ha, olmamalı. şu. Şu.
İndi, aha. Əgər ID göndəribsə, ID-ni qəbul edildi. Ver bir dənə dəyişənə. Xəbərin ID-si mətnə. Güzel değil mi? Ali. Tamam. Bunu print edeyim burada yoksa O sende haberin ID'sidir. İndi sana ne lazımdır? Sen haberler PHP'de masiv yaratmıştın. Haberlerin bazasını. O baza burada yoktur. Eyni masivi kopyala burada koy. Hele ki. Hele bil bu baza bu failde var idi, o birisinde yok idi. Kopyala orada at. Yazdın. Şu, indi sende bir dənə Storage yoxlama. kaldı. Sen de bazanı kopyaladın ki, indi o bazaya uyğun sen etraflı məlumat çıxartmalısın artık, xəbərin etrafısı. Sende o məlumatlar olmalıdır. Çıkmadı. Çap eləməm sen ahara çıxacaq emin. Ha, burada Düz öyle olan. print edeyim mi? Print nə verəsən? Məsələn, Haberin a, ailesi. Printer de, printer. özüsü çap elə. Mənə xəbərin ID-si gəlir getnən. 5 ola bilər, 6 ola bilər, 0 ola bilər, 3 ola bilər. O gələn ID-yə uyğun mən xəbəri tapıram. Məsələn, ID gəldi 5. 5 ID-li xəbəri tapıram. O xəbəri götürüb mövzusunu çap edirəm. If-in içində yazara getdim. Sənə xəbərin ID-si gəldi. Məsələn, 5-dir. İndi sənə lazımdır o baza ki var səndə. O bazadan 5 ID-li xəbəri çıxardasan, onun mövzusunu çap edəsən. Ay sağ ol. ID'si Yox, yox, yox. yoksa Xəbərlər. Xəbərin ID-si səndə rəqəmdir, Emin. 0, 1, 5. ID-dir prosto. Düzdür? Bir bunu dəfəyə bax. anlamadım. Ben Browser. haberler haberin ailesi öyle dedir. Ay sağ ol. Bir tane browser'a bak Emin. Aha. Gir birinin etrafına. ID ne oldu? Aydın'ın bana çap eledi. ID sen yok çap edemir. ID'ni gönderdin de. Bir de Gönderdim sıfır. etraflı Ha, PHP'ye sen eğer bunu ID gönder. göndermişemse bana neyi çap Ha. elemeli onu bildirmeliyim. Ay sağ ol. Xəbərlər mövzu səndə elə bir şey yoxdur. Xəbərlər sənin Haberler. общий baza. Hansı xəbərlər mövzu yox, hansısa xəbərin mövzusu qoymalısan sən ona. Misal olsun. Bax səndə ID 0 gəldi. Sənə lazımdır 0 ID-li xəbərin mövzusunu çap edəsən. Düzdür? Sıfır ID-li xəbərin mövzusu. Yəni key 0 olan xəbərin mövzusu. Key 0 olan xəbər hansıdır? K sıfır olan budur. Bunu da buna da K ile ayırmış Forest'te onu diyorsunuz. Dolar K vermeliyim ora. Yox, yox, for iç yoxdur ki səndə. Sən onu çağırmaq üçün, bax, o birinci xəbəri çağırmaq üçün necə onu çağıra bilərsən? Bunun mövzusun Birinci. Ha, dolar birinci xəbər. haberler sıfır mövzu. Şurada, bunu soruşurum. Yazmış İndi onu sen, ben. ay sağ ol, Burada indi zaten sende o, yazdım. sadece olarak sende bir tane nüans oldu ki, o sıfır değişir de sende. 1 olabilir, 3 olabilir, 5 olabilir. ID'den gelir. Ha, O sıfırın yerine ID'ni yaz. bura şimdi ayda oldu. Sıfırın yerine ID'ni yaz. Haberin ID'si. Dolar haberin ID'sini oraya yaz. Şu, sen şeydi. Buna bakıp polunu başa düşersen. İndi bir tane gir oraya. Ben bunu başa düştüm. Böyle yazdım. Haber mövzusu. İndi onda böyle tır şeklini de çıkarmağa. Bura şeklini de koymalıyam mövzu Şu. için Bir böyle. tane koyarsan ha print image koyarsan SRC'nin içine eyni bu kodu kopyalayıp mevzunun yerine şekil yazarsan bir şey.
Hə, orada onda image tag atmalıyam burada belə. Əlbəttə, hə, şəkil qoymaq üçün tek açmalısın. Yaz. Bunun içində yoxsa? Yox, bu mövzudur. Mövzunu çap elədi. İndi bir dənə aşağıdan təzdən print qoy. Ha, alt belə print mövzunu, sonra başlığın. Print sonra başlığını da çap eləməyə burada bir şey koymalıyım da. Sövçü. Eyni onu kopyala ile 4-5 tane yaz. Şekli mövzusu başlığı. Şəkil ama tek atmalıyım da. Şu əla. Şekilde tek açırsan bu kopyaladığı SVG'nin içine yazarsan. Şu. Ha, oldu Ama mənim. Bu da şekilin aslında enini hatta. uzunluğu print'e verdik. Ha, Keserler. yaz onu yaz. Dondu ye yine. Bunu tamamla. Yaxşı, mənim. Bu kalsın, ben de bunu tamamlıyorum özüm daha bakalım. Gelir benim sesim. Alo. Gelir sesim. Ha, indi qırıla qırıla gəlir. Yəni bu qalsın deyirəm mən də saxlanıb. Mən bunu Yok yok tamamlayım. yok. Fırlatma. Yemin. Yaz. Axı kadar yaz. Birden sonra artık olar ki dersin vaxtına falan. Yo, ben böyle görün böyle daha yaxşı başa düşünür. Ona göre böyle olacak bundan sonra. O tapşırığı mənim eləyib görsətməyimdənsə siz eləyin. Daha yaxşı başa düşüləcək. Çünki mən eləyirəm, belə deyim də, mən sizi kameradan görmürəm kodu yaza yaza. Mən yazıram, elə bilirəm, hamı başa düşdü, hə. Görürəm, sual verən də yoxdur. Deyirəm, yəqin hamı başa düşüb, keçirəm üstündən. Amma siz üzü yazanda görürəm ki, hə, başa düşülməyibdir. Yaz da, Bunlar etrafı PHP'ye keç, doldur oranı. Şəkil de koy. SRC H4. Hı. Aha. Hı. Tege bağla. Yok hele yok. Bir tane böyüdür işareti koy. Şu. İki tane tırnağı koydum sana orada dalmadan. Niye? Ha, şey. İki tane tırnağı koydum sana dalmadan. On biri artıktı. Bu JPEG tırnak tırnağı. avtomatik düşürüyor mu? Onu Ha, ben bir burası tane koymam. deki printin Bunu ters yerde bağladın. Tırnağı səhv yerde bağladın. Ay, onu sal içeri. Şu. Şimdi bir tane bak ne oldu. Sen image papkası sende hardadır. ha, ben de burada. Bir de arkaya kaydım da sonra girmeye doğru. Şu. Hele. Arkaya kaydım Nokta nokta slash. aslında. Yok. Yok. Nokta nokta Sefer. slash. Böyle. Düzdü. Şu. Şimdi bak browser'da ne oldu. Bu başlığıdır. Bu şekildedir. Bunların da yerini Şimdi değişir. dala kayıt o biri habere gir. Lap bu yer de koy, lap sen olsun. Bu yerleri koy. Nokta koyuyorum.
Görsən, praktikamız az deyilsin. Əslində, bu səhifə elə göydə tutmalı idin, nəyə mi? Baxan kimi görməli idin ki, orada səhif yazmışsan. Az çalışmışsınız, praktika azdır, ona görə alınmışsın. Nə problem var? Ha, yaxşı. Elə bu yerin yanına yaz. Təzə dırnaq açma. Səhv var. Bu yerini bağla. Sən iki dənə B açmışsan dalbadal. O B bağlanan B olmalıdır. Bağla da B-ni. Ay sağ ol. Şu. İndi sənə lazımdır. Qayda arxaya o biri xəbərə girir. Bu birinci xəbər idi qar haqqında. İkinci xəbər yenə qar haqqında oldu. Çünki hamısının yəqin ki kateqoriyasında idman vermişik ona görə bəlkə. Yox. Başlıq mətn fərqlənir, amma şəkil hamısında qardır. Hə, şəkili avtomatik vermişik ona görə. Ay, sağ ol. İndi ora nə vermək lazımdır? Şəkili də bir dəqiqə. Xəbərin şəkili vermək lazımdır ora. Bax, xəbərin başlığını çap eləmişsən, xəbərin mövzusunu çap eləmişsən, xəbərin şəklini necə çap eləyərsən? Xəbərin aidisi şəkil olacaq da, orada şəkil atıracaq. Allah. İmici də sil. İmiz də silim. Çünki səndə şəkildə imic də qoymuşsan da ona görə. Bir dənə bax masivə. Hə, düzdür. Bu qalmalıqda mı axıra qayıtmaq? Hə. Dırnağı da sildim sən. Şu. Həla. Həla. Bak yuxardakına bak, yuxardakı necə eyni şey olacaq burada da. Mövzunu necə çap elə? Ay, sağ ol. Xəbərlər səndə opşu bazadır. Birinci oradan sənə lazım olan xəbəri filtr eləyirsən. Sonra o xəbərin hansı bir sütunu çağırırsan. Əmrə gəlir. Sən yedin qutardan yemək. Bu da mənə bu dindir ki, qurur et, görüncə o neçə dəqiqə yuva çıxdı. Çatı bəyə qabağına mən. Çox, qutdanı qoy ora. Dırnağı bağla. Daha doğrusu aç, dırnağı aç. İki dənə əl dırnağı. Çox. Postu dəhşət. Gördüyün əməlli sayt yaptın. İndi bax, sənin tapşırığın nə olacaq? Qayd ora. MS-skripti neçə satsa? Bax. Qardaşlar, bax. Hələ qoy bir dənə optimallaşdırsın, Ceyhun. Sənə verəcək o skripti saytıba qoyarsan. Bax, səndə xəbərlərin baza masivi var, düzdür, ətraflı PHP-də.
Eyni massiv səndə xəbərlər pecbidə də var. İndi sən bunu bir dənə təzə... inkılap eləməliyəm. Şu, o da sənin tapşırığın. Oldu. İnkılap eləyəsən. Onda bunların hamısını gələn sizə də birazdan mən yığıb verirəm. Elə hamısını inkıladla eləyib bir yerə də. Necə ki, bir ayırmışdım. Dərsə qulaq as. Yəni, dərsə deyil, eləmə. Dərsə qulaq as, dərs qutarından sonra eləyərsən. Sənin tapşırığın bir odur. Bir odur, bir də ki, ötən tapşırığı tam qutar. Səliqəli, heç deməl, cəsir saç, səliqəli elə. Oldu, başla. Çox sağ olun, Allah razı olsun. Çox kömək oldu. Uşaqlar da üzrlə səbələsinin vaxtlarını aldı. Yox, onlar da baş edirlər. Görürəm də, mən Rəşad Nəcəl orada. Dildir ötürdü orada. Hə, Rəşad, başa düşdün? Hə, çox kömək oldu. Çox iyi, kamerasını da bağlı. Deməli, ekran getdi. Görünür mənim ekranım? Xeyr. Hə, nə xeyr? Mən görmürəm. Qonşun Wi-Fi ilə girəndə görməyəsən, necə? Deməli, bugün biraz fərqlilik olacaq. Editor-da yazmayacağım kodları, PHP Storm-da yazacağım. Sizə də məsləhət görürəm, PHP Storm-u download edin, əgər kompüteriniz çox zəif deyilsə. Zəif desə, elə Sublime Editor yaxşıdır zəif kompüter üçün. Amma kompüteriniz güclüdürsə, ən azı normal prosesor və s. RAM-zad normaldırsa, PHP Storm-u məsləhət görürəm, idealdır. David, mənim bir şeyim yox, Storm. Storm deyilən, Storm deyiləndən mi? Kim necə istəyir? Hə, bugünkü dərsimizə başlayaq. Baxım, görüm, hamı gəldi, yoxsa yox. 8 nəfər gəlmiş. Ay, bu mazlaşma, neçə nəfəriyik biz qrupda? 3-4 nəfər gəlməyib. Nəsə. Bugün Şahin də burada da. Şahin səsin gəlsin. Şəhriyəri. Qarışdırıram həmşə. Çıxırsan ekrana Şəhriyar. Görək səni. Bu Storm-un nə fərqi var obrislərdə? Salam Şəhriyar. Storm-un fərqi odur ki, əgər sən böyük layihələr işləyirsənsə, orada 5-6 dənə inkılad varsa, məsələn, sənə çox böyük kömək olur. Sən elə bil, bütün proyekti yükləyirsən Storm-un içinə. Məsələn, sən inkılad tutaq ki, inkılad PHP-də və ya config PHP-də nəsə dəyişən yaratmışsan, indeksdə onu istifadə edəndə o sənə rahat şəkildə kömək edir ki, səndə belə dəyişən var məsələn, tamamlayır. Sonra filan funksiyanı yaratmışsan, burada funksiyanın başlığı yazan kimi o sənə kömək edir, onu tamamlayır. Yaddaşında saxlayır da, belə deyək də, bizi xatırladır. Sonra error çıxan kimi, misal üçün, görsən, sırazı görsədir ki, burada error eləmişsən. Sonra scrollun burasına gətirir ki, burada sənin errorun var. Böyük fayl olanda 1000 sətir məsələn. Scrollda harada errorlar var görsədir. Yəni, çox rahatdır böyük proyektlərdə işləmək üçün. Mənim bu lisensiyonudur, yoxsa qırmısı? Bunu qırmağı nə var? Bir dənə açar yazsan, ora internetdə doğuldu, sırazı getdi bir şey. Yükləyin, trial-ları isə yükləyin, internetdə registration key axtarın, doğuldu. Elə bilin götürün. Salın ora proqrama, fişo sındırdınız proqram. Çox səhifdir, yəni, təhlükəsizdir cəhətdə. Qoruyan bu da. Deməli, bugünkü dərsimiz... Hə? Ruslarındır da, ona görə qoruyan bunu. Ruslarındır, PHP Storm. Bəli, JetBrains şirkəti bura. Bilmirəm, amma əla proqramdır hər nədirsə. Deməli, bəli. Kim idi? Buyur, buyur. Hə, bəli. Mən bir də ki, bu indi hamısını elədim, bunları demək olar ki, başa düşdüm. Yəni, 95%, 98% başa düşdüm. Bir də axtarla necə onu tapmağı bir dənə elə-belə deyə bilərsiniz, kifayə onu da ucaq özüm eləyim. Kifayə misal üçün istiqamət verə bilərsiniz, mən özüm eləyim. Sən foric elədin, bütün xəbərləri alt-alta çap elədin sən, düzdür? Gəlir mənim səsim, Emin? Emin getdi. Sən səsin gəlmir indi də.
Emin. Ha? Emin. Gəlir səsin. Ha, Emin gəl. gəlir müəllim, Ha. eşidirsin müəllim. Ha, bax. Sən bütün xəbərləri forwards edirsən, başlığını çap edirsən. İndi səndən əgər tələb olunursa, xəbərin başlığında salam sözü varsa, onu axtar tap. Əgər səndən bu tələb olunursa, sən o forwards-in içində xəbərin başlığında axtararsan. Məsələn, biz axtarmaq üçün STR post Ha, bildim. funksiyası keçmişik. Ha, bildim, Sön. bildim ben. Orada Ha. qoyarsan, əgər STR post true-dusa, false deyilsə, belə deyək, keçdiyimiz qaydada. Əgər false-a bərabər Ona deyilsə, dəstək onda onlarda çap var. edin. Var ilə Ha. şey. Ha, bildim, bildim. Bildim. Əsas odur ki, xəbərin başlığını axtarmalıyam, deyə. Başlıqda axtar, bəli. Oh, Yəni çox sağ ol. mən yenə deyirəm, bu, məsələn, baxırsınız, görürsünüz, böyük tapşırıqdır, sizi biraz qorxudur. Amma böyük olmasına baxmayaraq, bugünə qədər o tapşırığın, məsələn, 90%-ını hissə-hissə biz eləmişik. Massiv qurmuşuq, massivi forex edib çap eləmişik. Massivin da 50 cür növünü qurmuşuq biz. Sıra Yok yok, massivin hamısını içində alıb açırsınız. o məktəbdən eləmişim. Hamısını eləmişik. Prost indi o, məsələn, 5 dənə ayrı-ayrı məsələni cəmləşdirib bir dənə sayt yığırıq. Siz də baxırsınız, görürsünüz, böyüdür, qorxuzur sizi. Özü mən axtara da ayrıca PHP verməliyəm ki, onu getlə çağırım, yoxsa... Elə, yəni любой bir dənə, ən belə deyim pis variantla elə nəsə olsun səndə. Yəni göstərməyə kod olsun ki, mən başlayayım onu bir-bir təmizləyim qıraq bucağını ki, sən burada səhv getmirsən, optimallaşdırım. Yəni nəsə bir şey olsun ki, onu göstər ki, mən belə eləmişəm. Mən onun üstündə başlayayım, belə deyim, səliqəyə salım o kodu, göstərdim bunun düz variantı belədir. Yoxsa heç Oldu. nə olmayan da mənə də çətin olur. Bilmirəm sən harada ilişmisən. Şu, bugünkü dərsimiz sessiyalardır və kukilərdir. Nədir? Sessiya nədir? Cookie nədir? Birinci növbədə cookie keçəcəyik. Bax, misal üçün, siz Facebook'da girirsiniz. Login panel var orada. Login yazırsan, parolu yazırsan, OK vurursan, şu. Yoxluyor, əgər sənin login'in parolun düzdürsə, sisteme daxil olur və səni yadda saxlayır. Sən növbəti səfər Facebook'a girəndə o səndən login parol tələb eləmir. Promosiyanın profili və açır, deyir ki, daxil olmuşsan sən. Bax bunu eləmək üçün biz məsələn bir dənə burada əgər dollar x yaradırıq ona 5 veririk. Sonra dollar x-i çap edirik. Düzdürmü? Bu biz yaratdığımız bu dəyişən ki var. Səhifə hər dəfə refresh olanda ekran yaxşı görünmür yəqin. Mən Görmüyor, Görsem görmüyor görmüyor. ekranı. Yaxşıdır belə. Görsem mi ekranı? Yenə Maşı yok. görsən. Aa, ekranı söndürmüşəm. Yaxşıdır. Böyle böyle. Deməli, bax mən bir dənə dəyişən yaradıram, dollar x ona verirəm 5 qiymət. Və mən onu çap eləyirəm dollar x-ı. Amma məndə indi məsələn dollar x var. Bu dollar x hər dəfə refresh edəndə yaradır dollar x-ı. Sonra bunu yaradır deyə artıq məndə burada dollar x mövcuddur. Onu çap eləyir. Proqram qutaran kimi nə dollar x var, nə başqa bir şey. Yəni mən məsələn belə deyim. Bizdə index.php var. Bir dənə də təzə fayl yaradaq. Məsələn olsun profile.php. Burada print eləyirəm dollar x-i. Düzdür? Mən index.php-də yaratdım. Dollar x-i 5 elədim. Sonra profile.php-də dollar x-i çap edirəm. Baxın index.php-də onu yaratdım. Profile.php-də artıq onu tanımır. Çünki biz dollar x-i yaradırıq. PHP bu qaydada işləyir. Altdan yuxarı kodları oxuyur. Dollar x yarandı. Onun qiyməti oldu 5. Kod qutaran kimi dollar x-i silir. Deməli, PHP-də garbage collector var. Qutaran kimi, kod qutaran kimi nə qədər dəyişənlər varsa hamısını silir. Saxlamır. Yəni önce biz profile PHP-yə keçəndə bizdə dollar x kalmır. Biz əgər login paneli qurmaq istəyiriksə bizə nə lazımdır? Bizə lazımdır ki bir dənə universal bir dənə belə bir dəyişən yaradaq ki bütün səhifələrdə onu tanısın ki biz bilək bu adamın məsələn login'i səxavətdir. Yəni bir dəfə onu index.php-də login'in yazıb daxil oldusa bir dənə universal bir dəyişən yaradaq, login dəyişəni.
bunun dəyəri olsun səxavət və bu bütün səhifələrdə tanınsınmışıq. Bizə bu lazımdır, login paneli qurmaq üçün. Düzgün profile page-ə girib logini çap eləyəndə burada onu tanısın, bax bizə bu lazımdır. Bunu eləmək üçün biz adi dəyişəndən istifadə edə bilməliyik. Yəni adi dəyişən gördüyümüz kimi index page-də yaranır, login page-də. Login dəyişəni burada yaranır. İndeks page-i qutaran kimi bu silinir. Artıq profile page-i də o tanınmır. Bu qədər. Bax, bunu həll eləmək üçün bizə cookie köməyə gəlir. Cookie nədir? Cookie götürür, browser-da yaradır o dəyişəni, belə deyim. Browser-ın yaddaşında saxlayır. Məsələn, biz cookie yaratmaq üçün bizim bir dənə funksiyamız var. Set cookie funksiyası. Biz bura yaza bilərik mənim login-im. Bax, eyni biz define keçmişdik, define funksiyası. Konstantlar yaradırdıq define funksiyasına. Bax, oxşardır, sintaksisinə baxın, oxşardır. Bir dənə funksiyanın adı fərqlidir. Mən login dəyişəni yaradıram. Onun adını verirəm səxavət. Bax, bu login dəyişəni artıq yaranandan sonra browserin yaddaşına oturur. Browserin yaddaşına oturur və mən o saytda hansı səhifələrə hərəkət elədimsə, məndə artıq login dəyişəni mövcud olacaq. Hər yerdə istifadə edə bilərəm. Bunu hələ keçirək. Deməli, index page bildirək. Mən orada yaratdığımız dəyişəni başqa yerdə, nə deyim, bir orada yaratmışam login, bir də ki, başqa dolar login yaradıram. Dolar login deyil bu. Bu biraz fərqli cür yaranır. Çağırmağı da biraz fərqli olacaq. Hə, çağırma fərqli cür. Hə. Dolar login yaranmır, yəni eyni prinsip də yaradır. Prosto fərqi odur ki, bu login ki yarandı, dəyişən login ki yarandı, bu artıq saytda mən hansı səhifəyə keçsəm, hamısında bunu tanıyırlar. Yəni bir dənə elə bil yaddaşı yazır, browserin yaddaşında saxlayır ki, mənim loginim səxavətdir. Bu saytda hara girsəm, məni tanısınlar ki, loginim səxavətdir. Yadda saxlayır. Bu logini mən çağırmaq üçün, məndə necə ki biz, bax, ötən dərsimizdə super qlobal dəyişəndən keçdik. İki dənə super qlobal dəyişən keçdik. Biri get idi, biri post idi. Düzdür də? Get, post. Super qlobal dəyişəndir. Bəli, müəllim, bəli, bəli. Üçüncü super qlobal dəyişənimiz cookie idi. Eyni, baba, burada görürsən tamamlayır. Post idi, cookie idi. Bir get. Də var idi. Breakfast var keçmişdi. Hə, breakfast nə idi? Çağırmaq da məli. Çağırmaq. Sual nə isə. Request nə idi? Cavid özünü tələbə kimi hiss edirik. Cavid, sənə nə oldu? Eş almaq istəyir, Cavid. Cavid əlavə edin, orada jurnala qiymət yazın. O qiymətin özüm kəsidir. Nə oldu ya? Request bilmirsiniz nədir? Geçmişik. Əlbəttə keçmişik. Yaxşı oxumamışam, 100 var. Məlumatları özündə toplayır, ardıcılıqla sonuncu gələni əsas götürür. Yəni, oxusun. Neyim? Oxu cəhəm. Hə. Get post çəkir, məlumatlar özündə toplar, acılıqda sonucu gələni əsas götürür. Yəni, əgər neyin parametri həm get ilə, həm də post ilə göndərilibsə, o zaman acılıqla görə post sonda olduğu üçün request də neyin parametrində postdakı məlumat olacaq. Bu acılıq PHP in request oradan. Başa düşdüm. Yəni, hansısa bir dəyişəni get və yaxud post ilə göndərirsənsə, request funksiyası, deməli, ən axırıncı hansı ilə göndərmirsənsə, onunla çap eləyəcək və yaxud da ki, cookie ilə. Təyin yadıma gəldi, bunu biz dərsdə keçmişdik. Mən PHP inini açıb göstərmişdim. Orada göstərdim ki, request... Yarımçıq tapşırığım qalmışdı, biraz yarımçıq tapşırıq qalandı, təzə dərsi nəsə şeylə yaxşı oxuya, yadda saxlayamıram. Bax. Yadıma gəlir, mən keçmişdim ki, request order var PHP-ni də, orada o bərabərdir GPC, məsələn, bu şəkildə gedir. Ardıcılıq göstərir. Bu ardıcılıq budur. GPC, get, post, cookie. Bu ola bilərdi, məsələn, CPG, tutaq ki, cookie, post, get. Nə oxuyur bu?
Ay, sağ ol. Ardıcıllıq budur. İndi əgər ardıcıllıq belədirsə bizdə konfigurasiyada default üzrə GPC olur ardıcıllıq. Vəbşi GP olur default üzrə. Get post default budur. Yəni PHP-nin ustanovq eləyəndə ilkin dəyərlər budur, GP. Bu o deməkdir ki, birinci geti götürür, sonra postu götürür. Yəni bizdə tutaq ki, bir dənə surname soyad parametri gəlir. Soyad parametrini həm getlə göndəririk, həm postla göndəririk. Axırıncı burada postu deyə bizdə requestin içində soy adı qəbul eləsə, bu soy ad bizdəki postdakı soy ad olacaq. Ay, sağ ol. Amma əgər bizdə hər ikisində gəlirsə, yəni həm getdə, həm postda gəlirsə, konflikt yaradır. Konflikt yarananda axırıncını götürür. Yox, əgər postda gəlmirsə, geti götürəcək. Konflikt yarananda axırıncıya baxır. Şöv, bu belə. Qeydləri oxuyun, heç olmasa hər dərsə başlayandan qabaq, dərs başlamazdan qabaq. 10 dəqiqə heç olmasa vaxt sərf eləyin, qeydi oxuyun, təkrarlayın da dərsi. Bax, eyni bizdə oldu, get oldu, post oldu, request oldu. Biri də indi keçirik cookie, yazılışlar eynidir. Bu qaydada və bunun içində sadəcə olaraq login yazırıq. Şu, bunu print verək. Print cookie login. Biz cookie-yə verdiyi səxavət və onu çap edirik. Baxın, şu səxavət. İndi eyni printi mən qoyuram profile page-də. Bax, mən dəyişənimi yaradmışam indeksdə, amma onu profilda çap edirəm. Profile.php, gördünüz yenə, lakin bərabərdir səxavət. Qəbul elədi onu. Məsələn, password bərabərdir. 1, 2, 3, 4, 5. Bax, bir nüansı deyirəm. Bu adam ən azı bir dəfə index.php-yə girməlidir ki, bu dəyişən onda yaransın. Və mən birbaşa olaraq, məndə indi hal-hazırda profile.php-dəyəm. Hal-hazırda məndə bir dənə cookie-də login var. Password yoxdur məndə cookie-də. Özü daxil eləməlidir onu. Yox, mən index.php-yə girsəm özü daxil eləyəcək. Profile.php-də yaratmır axı onu. Və profile.php-də yaratmır. İndeksdə yaradır onu. Bu ne şey eləyirdi orada profile? Ha, profile məndə bir dənə logini çap eləyir. Heç nə yaratmır, profile heç nə yaratmır. Mən əgər bura logini və parolu çap eləsəm, düz yazdım, password. Bax, profile page-i mənə error verəcək, deyəcək undefined index password. Çünki məndə profile page-də parolu yaratmır, məndə parolu yaradır index page-də. Mən ona görə birinci index PHP-yə girsəm, məndə logini də yaratdı, ona səxavət verdi və parolu da yaratdı, ona 1, 2, 3, 4, 5 verdi. Ucə mən ikinci səfər profile-a girəndə, məndə login də var, parol də var. Bildiniz necə? Elə bir, buna... Bu adəsi girişindən girib login parolu yazmalıdır ki, ondan sonra digər səhifələrə girsin. Aç, sağ ol. Həmin şey, elə bil, mən login parolu index PHP-də yazıram. Burada yaratdım bu iki dənə dəyişəni. Bu dəyişəni yaradanda verir browserin yaddaşına. Browserin yaddaşında artıq login də parolu da saxlanıldı, yadda qaldı, save oldu. Sonra mən saytda hansı səhifəyə girsəm, o iki dənə dəyişəni tanıyacaq. Bu elə bir ki, biz burada, misal üçün də Chrome-da ya Explorer-də o giriyik cookie-lərdə adı seçirik. Onlar da elə. Həmin cookie-lərdir. Sən məsələn görərsən, yəqin, məsələn, girirsən Chrome-un bütün cookie-lərini təmizləyirsən, sonra Facebook-a girirsən, səndən təzədən login parol istəyir. Sən üçün bunları... Yazanda yəni qalır. Yəni, bir dənə mu hərfin yazan kimi, misal üçün, çıxır bütün sənin məlumatı. O, oca başqa şeydir. O cookie deyil. O input-un içində daxil elədiyin şeylərdir. O cookie deyil. Mənə bir dənə sual vermək istəyəm sizə. Məsələn, bu saytda source kod olur, yəni kontrol bunu basan arxa plan kodu göstərir. Arxa plan kodu göstərmir. O sadəcə olaraq web serverin, belə deyək, PHP-nin kodu emal edib yekunda bizə qaytardığı cavabı göstərir. Yəni biz burada heç vaxt
Facebook kodu görə bilməliyim, mümkün deyil. Yoxsa mən burada Facebook kodu görsəm, sən təsəvvür elə, girərəm Facebook.com-a, onların parollarını götürərəm orada. Bazasının parolu zaten, hər şey orada olardı. Mənim bir ara bu Facebook-da, məsələn, bu login parol yerində, deməli, Google Chrome-da, yəni bilməm, indi 2-3 il bundan qabaqda, yəni, orada tekst yerində parol yeri var orada. Tekstə tekst yazsan, məsələn, parol görsənir, yəni parol yığanda görsənir. O bilirsən nədir? Sən məsələn, bura login parol qoymuşsan, düzdür, login parol yeri. Gedmişsən internet klubda, Facebook olursan. Login-i yazdın, səhavət parolu yazdın, 1-2-3-4-5, daxil oldun. Chrome səndən soruşur, parolu save edeyim yoxsa yox. Sən save-ə vururdun, düzdür. Sən növbəti səfər o login səhifəsinə girəndə orada avtomatik tamamlayır onu. Login səhavət, Chrome özü avtomatik tamamlayır. Sən yadda saxladın axı onu. Chrome-un yaddaşına verdin. Bəs onu niyə, məsələn, sən o iskodun kodu, yəni arxa plan kodu deyirdiniz, bəyələrə. Orada məsələn, deməli, axtardım, tapmışdım, məsələn, sən password silirdin, tekst formatını, rəqəmləri, parolu göstərirdi. O source koda düşmür. Ona görə ki, source kod bizdə gəlir Facebook-dan. Facebook ora parolu çıxartmır, ha. Facebook sadəcə olaraq ora parolu çıxardır Chrome. Chrome-un yaddaşında saxlamışsan ki, sən mənim Facebook-da loginim budur, parolum budur. Hər dəfə Facebook-a girəndə həmişə bunları ora avtomatik doldur. Mən özümü yazmayım. Chrome onu eləyir avtomatik. Source koda sən baxırsan, source kod Facebook-dan gələn nəticəni sənə qaytarır. Amma sən vizual olaraq sayta girəndə Chrome ora input dayançinə avtomatik sənə email-ı, sənə parolu doldurur ora. Sənə rahat. Onu Chrome bilir. Ona görə sən inspect eləyib orada password-ü dəyişib eləyirsən text, orada ulduzların əvəzində parolu görünür. Hə, başa düşdüm mənim, sağ ol. Ona görə bir məsləhət verim sizə, heç vaxt internet klubda ümumiyyətlə çalışın, elə şeylərdən qaçın, internet klubda Facebook-a zədə girməyin ümumiyyətlə, şəxsi akkauntlarınıza girməyin. Eyni qaydada evdə də, əgər Facebook-a və s. yerlərə girirsinizsə, sosial şəbəkələrə, heç yerdə, Chrome sizdən soruşursa, əgər parolu save eləyim yoxsa yox, heç yerdə save eləməyin. Parolu çalışın yandaşınızda saxlayın. Məsləhət deyil. Mən o vaxtda internet klubdan girəndə əvvəllər, həmişə çıxmamışdan qabaq Chrome-un kukilərini həmişə silirdim. Ümumiyyətlə, nə varsa hamısını silirdim, həmişəliyə elə çıxırdım. Yəni, məncə elə təhlükəsizdir. Təhlükəsizdir, amma ümumiyyətlə, internet klubda girmək məsləhət deyil. Çünki klubdur. Kim nə istədi, ora virusunu yaza bilər, hər şey edə bilər. Sən kukilini təmizlədin, təmizləmədin. Elə ora parolu yazan kimi sənin parolları virus fırladıb göndərə bilər özünə. Yəni, heç kukini sildin, silmədin, dəxlisi yoxdur. Ora parol yazan kimi səndən oğurluyur parolu göndərir özünə, virus. Ona görə internet qulubda ümumiyyətlə elə yerlərə girməyin, məsləhət deyil. O, ümumiyyətlə indeksə girməsən profilda logini də çap eləmir, hə? Logini də çap eləməyəcək, ha. Yaranmıyıb axı. Profilda mən sadəcə olaraq çap edirəm. Əgər bu məndə yoxdursa, bunu mən haradan çap edəcəm? Bunu yaradır index PHP, görürsən, set cookie. Buradan yəqin çıxış da var, da? Çıxış eləmək üçün biz bu cookie-ni silməliyik yaddaşdan. Cookie-ni yaddaşdan silmək üçün indi keçəcəyik onu, biraz irəlidə keçəcəyik, biraz darıxma. Deməli... Bir sözlə çalışmaq istəyirəm, bu set cookie verici, bunu siz əllə yazdınız. Misal üçün, sonra profildə görsəndi. Bunun nəsə bir şey var ki, burada input-a yazanın eynəndə öz avtomatik çıxardır, yoxsa necə olaraq? Avtomatik yox, sən sadəcə olaraq şərt qoyasan ki, əgər postu göndərdisə, biz yoxlayırdıq, if isset login, get post login, if isset post parol, bunların hamısını yoxlayasan və məsələn, onun logini sənin adminindirsə, parolu 1-2-3-4-5-dirsə, tutaq ki, yəni düzgün daxil oldusa, onda bir dənə set cookie eləyirsən ki, məsələn, daxil oldu, bərabərdir. Okey, şu. İndi bunu eləyərik, bir dənə nümunə şəklində, elə qaqraz onu görsə deyindir. Deməli, bizdə tutaq ki, bu olsun login PHP və ya elə bu olsun profile PHP, bu da olsun index PHP, bir şey olduğu kimi qalsın. Forumumuzu quraq, forum, input type bərabərdir text,
Name beraberdi. Login. Bax, sual olan kimi saxlayın da məni. Deyim bunu təzədən izah elə. Input type bərabərdi. Submit. Value bərabərdi. Daxil ol. Düzdür, biz əvvəldən də qeyd eləmişdik ki, əgər orada login parol varsa, parolik get vasitəsində göndərmək düzdür. Ona görə metod qoyuruq post. Login yerində də password yazarsınız. Ay, sağ ol. Password. Type password olsun. Mənim nə sual vermək istəyirəm. Bu get ilə post eyni zamanda saytdə istifadə etmək olar. Mən göstərmişəm axı dünən o günkü dərsdə, bundan əvvəlki dərsdə. Olar, olar. Bundan əvvəlki dərsə baxmısan? Hı? Baxacağam mən, baxacağam. Baxarsan, olar. Oldu mənim. Deməli, biz yoxlamalıyıq, login gəlib, parol gəlibsə, düzdür. Is it post login? And is string login and empty olmasın login, düzdür. Və password-ü də eyni qaydada yoxlayaq. Password. Elə bunu kopyalayıram, çünki password da bu ilə eyni şey olacaq. Ümumiyyətlə, proqram yazanda copy-pastdan çox istifadə edeyim. Yəni, eyni şeydirsə, mən niyə görə eyni kodu iki dəfə yazmayayım? Düzdür, login-i yoxladım, parolu yoxladım. Əgər bunlar məndə gəlibsə və mən yoxlayıram ki, bunlar gəlibsə və məsələn, mənim tutaq ki, loginim admindir, parolim 1, 2, 3, 4, 5-dir. Əgər bunları daxil edirsə, deməli, düz daxil oldu. Ya da elə bunu içəridə yoxlayaq, burada yoxlayaq. Login bərabərdir. String edirik, convert edirik. Bu vacibdir, bunu həmişə edirik. Loginə kopyalayıram, təkrar yazmağa ehtiyac yoxdur. Password bərabərdir. Password öpüşü. Şey bu string eli stringə çeviririk də burada elədir. Bunu məsələn HTML spesial çağırsınla çevirsə yenə də ehtiyac var yoxsa necə? Bax. Mən HTML spesial çağırsın nə üçün lazımdır? Belə kodları öldürməkdən ötürü də məsələn hansı nə zaman öldürürük biz onu? Bizə gələn getinə gələn məlumatlar əgər gələn məlumatı əgər çapa veririksə, düzdür? Yəni print ediriksə, output ediriksə. Yəni biz onu qəbul edib sadəcə yoxlayacaqsa, onun heç bir zərəri yoxdur bizə. Onu qəbul edib çap ediriksə, orada HTML kod göndərə bilər bizlə. Məsələn, bir dənə beta qaçacaq və ya link göndərəcək bizlə öz linkini. Biz onun linkini götürüb çap edəcəyik, bizim saytda öz link çıxacaq. Bax, məsələn, bir dənə boş faylda yazım. Print edirəm. Tutaq ki, bu bura göndərməlidir. Get vasitəsilə adın göndərməlidir. Düzdür. Special charge eləməyib, promoy adın çap elədim. İndi bax, profile page 1. Ad bərabərdir, səxavət. Normal. Yəni, normal istifadəçi üçün getdi. İndi bir dənə anormal istifadəçi gəlir bura. Yox, hakerdir. Gəlir bura, məsələn, yazır beta adını açdı burada. Gördün, HTML kod göndərdi bu bura. Və ya big açdı. Gördün, bura nə bilim, style qoydu. Style bərabərdir, color, red. Saytı dəyişir də. Yəni, saytı istədiyi kontenti göndərir. Ya, çox bilir. Hə, bax, bundan biz əgər qorunmaq istəyiriksə, indi bu məsələ mən ən sadə nümunədə HTML kod dedim. Bu, bura JavaScript kod göndərə bilər, hansı ki, bu JavaScript kod vasitəsi nə? Digər qarşıdakı userların məlumatlarını uğurlaya bilər rahat şəkildə. O, hələ ki, sizə tezdir JavaScript. Amma mən bura HTML special charge qoymaqla onun göndərdiyini olduğu kimi çap elədi, gördün? Nə göndərir, onu da çap eləyir. Ücə, hələ bil onun göndərdiyini, yəni,
kod kimi, komanda kimi qəbul eləmir də. Nətər göndərir, belə də çap edir. Amma mən onu qəbul edib prost yoxlayacamsa, bunu çap eləmirəmsə, bu special charge eləməyə heç ehtiyac yoxdur. Məsələn, mən logini qəbul edib çap eləmirəm axı. Yoxluyuram. Yoxluyuram, məndə əgər login admindirsə və password bərabərdirsə 1-2-3-4-5-ə əks halda print eləsin ki, login və parolu və ya parolu səhv daxil etdiniz. Düzdür bu qədər və... Hə, bu tərzdən yazmayayım onu. Daxil oldunuz misal üçün. İndi prost yazıb, buranı düzəldəcəyik. Bir dənə baxaq, bizdə nə çıxır. Login, bunu eləyək parol. Login password. Loginimiz məsələn olsun 123-123. Bax gördüm, bu gəldi. Bir axtarım sizin soruşduğunuz buydu. Mən login parol yazıram. Chrome olsun, Mozilla olsun, fərqi yoxdur. Mənə kömək üçün deyir ki, sən istəyirsənsə bunu yadda saxla. Növbəti səfər bu sayta girəndə hər dəfə login parolu təkrar yazmadı. Mən sənin üçün bura 123-123 yazdıracaq avtomatik. Prost mənə kömək kimi gəlir. Ona heç vaxt çalışın, heç vaxt qəbul eləməyin. Lazım deyil. Yığışdırın deyin, lazım görsün, məqil işinə məşğul. Gördünüz, login və ya parolu səhv daxil etdiniz. Amma mən düz yazsam, mənim loginim admin idi, passwordum 1-2-3-4-5 idi. Düz yazan kimi mənə deyir, daxil oldunuz. Şu. İndi məndə qaldı ki, mən əgər daxil olmuşamsa, həmin daxil olduğum barədə bir dənə məlumatı mən yadda saxlayayım. Məsələn, burada bir dənə dollar daxil oldu bərabərdir. Bəli, yaratsın. Bildiniz necə? Məsələn, belə bir dənə dəyişən yaratsın məndə. Mən profile page-də onu yoxlaya bilim ki, bu daxil olur, yoxsa yox. Onu yaratmaq üçün burada set cookie. Daxil oldu. Bərabərdir. Bəli. Burada isə səhv yazıb deyə daxil olduğunu hər ehtimala xeyr edək. Bildiniz? Mən bir dənə dəyişən yaratdım, cookie yaratdım bir dənə. Əgər bu login parolu düz yazıbsa, o cookie-ni eləyirəm, bəli. Onda o daxil olduğu dəyişəni həm login-i, həm pasportda özündə cəmləyir də, ikisində bir yerdə. Yox, mənə burada lazım deyil ki, onun login-i parolu nədir. Mənə prost lazımdır bir dənə nəsə olsun ki, mən bilim bu daxil oldu, yoxsa yox. Daxil olub, yoxsa yox, onu bilim. Login-i bir dəfə yoxladım burada, şu, login parolu düz yazdı. Onun statusunu qoydum ki, sən daxil olmuşsan, şu, girə bilərsən sayta. Sonra bütün saytda yoxlayıram ki, bu daxil olub, yoxsa yox. Dayı hər dəfə parolu şifrəni yoxlayım, lazım deyil. Aydındır, başa düşdüm. Şu, daxil oldu, bəli. Login və ya parolunuzu səhv daxil etdiniz. Admin 1-2-3-4-5 Məsəl üçün, bu parolu yuxarı deyir düz dedə mənim. Bu parolu əvvəldən qeyd etdən keçəndə parolu hara saxlayır ki, yəni bu, sonra bizi parolu qeyd edəndə düz... Parolu mən burada hələ ki belə qoydum, əllə, elə promo failin içində yoxlayıram ki, parolu admindir, 1-2-3-4-5-dirsə. Yəni biz indi gələcəkdə baza öyrənəndə SQL. Bunun üçün ayrıca bir dənə cədvəl və yuxarıda bir dənə konfigurasiya kimi yarada bilərsiniz. Doğru, lakin bərabərdir. Admin, məsələn, belə edə bilərsiniz. Doğru, parol bərabərdir. 1-2-3-4-5, belə edə bilərsiniz, misal üçün. Burada hər dəfə onun yazdığı logini doğru loginlən, onun yazdığı parolu doğru parolunə müqayisə edirəm. Əgər bərabərdirsə, OK, girdim. Yaxşı mı? Başa düşdüm? Bərbər mənim, başa düşdüm. Və ya daha gözəl olsun deyə burada üçüncü bir dənə fayl yarada bilərəm. Config.php Config.php-də define-la eləyək. Ümumiyyətlə, bütün konfigurasiyaları çalışın define-la eləyək. Məsələn.
admin login admin define bilirsən də yadından çıxmayıb. Yadından çıxıb deyirsən. Sən o mövzularda olmamışdın. Elə bir dəyişən yaradır. Sadəcə olaraq bu dəyişənlə belə dəyişənin fərqi odur ki, sən bunu yaratdın, məsələn, ad bərabərdir, səxavət qoydun. Bunu aşağıda ad bərabərdir, məsələn, namiq eləyə bilərsən. İstədiyin qədər bu dəyişəni, adından da görünür ki, dəyişəndir də. Bunun başına nə istəyirsən, oynat. Bəli. Səxavət edir, sonra elə 5, sonra elə mənfi 6, nə bilim, sonra elə 0, sonra 0 elə səxavəti yoxa çıxar, hər şey eləyə bilərsən. Amma bu define isə konstantdır. Bunu bir dəfə yaratdın, admin login. Ona verdin admin. Bizim login admindir, bunu sonra heç kim dəyişə bilməz. Bir dəfə yarandı, konstantdır, dəyişilməyən. Conf page bini include edirik. Hətta require eləməliyim burada, çünki o bizim üçün vacibdir onun olmağı. Və burada o şey yoxlayanda konstantı yoxlayırıq. Bax, Ceyhun, soruşurdum PHP Store-un üstünlüyü nədir? Gördün, mənə promoy konstantı çıxardır. Qabağına görsədir ki, bu konstantdır. Admin login konstantı var. Hətta dəyərindən belə görsədir ki, bunun dəyəri admindir. Bunun dəyəri parol 1-2-3-4-5-dir. İndi böyük layihələrdə bu sənə nə qədər kömək edir? 2 və ən az 30% sürətləndirir. Mənim bir də sual məsələn üçün, bu hər hansı bir sayt yığanda xırda-xırda konfigurasiya faylları yaratmaq daha sürətləndirəcək sayti, yoxsa necə? Yəni, sürətə heç bir fərqi yoxdur, amma sən əgər bütün konfigurasiyaların hamısını töksən, index.php bu çox pis koddur. Yəni, sən belə deyək də, kodu zay elədin, qoydun bir qırağı. O kodda sabahların qaydanda heç nə başa düşməyəsən. Kodu maksimum məntiqli şəkildə hissələrə bölmək lazımdır. Konfigurasiyaları yığdın o kişi, saxladın bir faylda. Nə qədər funksiyaların var, yığdın o kişi, saxladın bir faylda. Modulları böldün, nə bilim, head ayrı oldu, footer ayrı oldu, container ayrı oldu. Containerin özünü şaxələdin modullara, məsələn, xəbərlər modulu 1 oldu, qaleriya modulu 1 oldu, videolar modulu 1 oldu. Yəni, bu qaydada məntiqli şəkildə öz saytıvı bölməlisən, parçalamalısan. Yoxsa hamısını index.php yığdın, bazar eləyirsən, kaş eləyirsən elə bir index.php. Oldu mənim. Elə bil, evindir, sən evi otaqlara bölməmişsən, bir dənə böyük evdir. Nə var, hər şeyi salmışsan, kuxuna da otaqın içindədir. Tamam, talihə zat, hamısını Ceyhan yuxuyum. Hə. Deməli, login və ya parolu səhv daxil etdiniz, admin yazıram. 1-2-3-4-5 yazıb daxil oluram, mənə yazdı daxil olunuz. Və bu daxil olduğunuzu çap eləməklə yanaşı, cookie də yaradır və onu eləyir, bəli, daxil oldu, bəli. Şöv, mən bu artıq profile page bir də, onu bir dənə çap eləyib, baxaq görək nədir. Print cookie, daxil oldu. Profile.php Bəli, gördüyün daxil oldu, bəlidir. İndi mən bura səhv parol yazsam, mənə yazır login və ya parol səhvdir, burada baxıram, daxil oldu, xeyirdir. Şu, bu gün məndə bu var, mən rahat şəkildə bir dənə bunu yoxlaya bilərəm ki, if daxil oldu, bərabərdirsə, bəli, onda bu səhvəm olsun. Şu, məsələn, print eləyəcəm, salam profilinizə. Xoş gəldiniz. Nə, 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 burada nə bilim, dostlarını çıxardı, nəyini çıxardı, mesajlarını çıxardı, hər şey. Burada isə yazırsan, else, print, daxil olmadığınızdan ötürü bu səhifəyə girişiniz qada qandır, məsələn, qada qandır. Nə yazdım? Hə, belə. Şu, sadə şərt qoydum. Daxil olmadığı üçün bu səhifəyə girişiniz qadağandır. Amma mən yazıram admin 1-2-3-4-5
Şəhəb, salam, profilinizə xoş gəldiniz. İndi tutaq ki, mənə bir dənə də lazımdır, logini də yadda saxlayın. Məsələn, mən istəyirəm burada mənə yazsın ki, salam, admin, profilinizə xoş gəldiniz. Mənim loginimi saxlasın burada. Bunu eləmək üçün... Cookie login ora verdi, ora. İşte bir dənə də dəyişən yaradıram, cookie login. Ora verirəm bunun yazdığı logini, vəsio. Sonra login bərabərdir. Cookie login. Login. Keçən anda var cookie. Cookie, ha. Şirniyyat. Cookie. Vəsio, gördünüz? Bax, əslində bu səxavət cookie login məndə əvvəlcədən qalıb. Yadınıza gəlir, mən index.php-də ən birinci yaradmışdım. Set cookie login bərabərdir səxavət. Oradan yadda saxlayıb. Amma mən bir də təzdən daxil olsam, o admini götürüb loginə verəcək. Daxil oldunuz, uje oldu, salam admin, profilinizə xoş gəldiniz. Bu belə. Skopkalar yazmışsınız, onu niyə elə yazdınız? Onlarla olur yəni, belə bir şey yazmaq. Ha, bunu keçməmişik. Bu fərqi yoxdur, bura logində yaza bilərəm. Eyni şeydir. Bunu da görsədəndə sadəcə olaraq mən tanıdıram ki, bu skopkanın içində mən dəyişən yazmışam. Yəni, indi özü-özü çaşdırmayayım, prost belə yazıram və ya belə yazıram. O skopka onda birləşdirmə əməliyyatıdır. Birləşdirmə əməliyyatı deyil, bax mən məsələn bura login key yazdım. Bunu ilə mən göstərirəm ki, bu login dəyişəndir. İndi bu login dəyişənin adında başqa simvollar zad ola bilər. O printdə qarışmasın deyə adətən belə göstərirlər. Bu vacib deyil, bu sizi qarışdıra bilər. Hələ ki lazım deyil sizin üçün. Vacib mövzu deyil. Bax, burada indi bir dənə məsələ var, bunları silək. Bir dənə də sual verim. If bir ağları bu dollar cookies daxil oldu yazmışdınız. Bəli. Ondan sonra yazmışdınız bərabərdir, bəlli. Onu deyəsən elə belə ifsiz yazmışdınız da, düzdür. Onu yazanda, misal üçün, bu bəlin yerinə biz hansısa bir dəyişən verə bilərik. Niyə? Bura? Olar. Hansısa bir misal üçün dəyişən verək ki, bu dəyişəni misal üçün çap elədə, promo elə loginin misal üçün parametrlərin onunla çıxar, əgər misal üçün onunla bərabərdir. Link sad verə bilərik, yəqin işlədir. O, birinci səhifədə daxil olduğunu bəlliyə tanıtdırmışsan, ha, onu deyir. Hə, promo deyirsən, bura logini mənimsədir. Elə bir şey olar, yəni dəyişən hansısa, lap login olmasa başqa bir dəyişən mənim sədmək olar, yoxsa ancaq elə misal üçün nəsə... Bu, fərz elə ki, dəyişənin özünün nəsə... Məsələsin, bəli orada bizim tanıtdığımız cümlədir. Ora məsələsin, dəyişən loginlə yaza bilərsən, daxil olduğunu çap eləyəndə o şey logini çap eləmiş olacaq. Mənə elə gəlir. Hə, mən burada bir dənə prosto dəyişən yaradıram da, elə bil, cookie-də bir dənə dəyişən yaradıram. Daxil olduğunu bəlliyə tanıtdırmamsan burada. Məsəl üçün, deyir ki, burada daxil olduğunu dollar loginə tanıtdıra bilərik, onu demək istəyir. Məsəl üçün, ha. Hədə eləyə bilərik, belə eləyə bilərik. Ümumiyyətlə, fərqi yoxdur. Ümumiyyətlə, hansısa bir dəyişən qoya bilərik, o yerdə mən onu deyirəm. Yəni, misal üçün, sözün yerində qoya bilərik. Bu konstantı da qoya bilərik. Burada eləmişim də, loginə dollar login tanıtmışam, dəyişən tanıtmışam. Hə, o burası tərəfdə də olardı, o profildə də onda həmin şey eləmək olar, nəysə. Hə, profildə mən çağırıram onu sadəcə olaraq. Onu çağırıram. Bilirsən, login tapılmaz o. Hə, mən cookie-ni vardan peləsəz də görərsən, sizdə nə cookie var. Promo onun daxil olduğu cookie-sini götürürəm, yoxlayıram, bəliyə bərabərdir, yoxsa yox. Yəni, mən özümdən bir dənə alqoritm qurdum, o şərt də elə, bu daxil oldu olsun, bəli olsun, xeyr olsun. Özünüzdən bir dənə alqoritm qurursunuz ki, əgər bu daxil oldusa sayta, bir dənə dəyişən yaradıram, daxil oldu dəyişəni. Daxil olanda o bəli olur, daxil olmayanda xeyr olur. Üçün, mən bunu özümdən yaraddım.
siz istəyirsiniz məsələn qoya bilərsiniz logged in məsələn. Misal üçün bura 1 qoya bilərsiniz, əks halda logged in 0 qoya bilərsiniz. Deyə burada yoxlaya bilərsiniz, əgər logged in bərabərdirsə 1-ə, əks halda daxil 1-dirsə daxil oldu, əks halda daxil olmadı. Yəni o alqoritm özünüzdən fikirləşib necə istəyirsiniz. Yəni orada daxil oldun, login-ə bərabər eləmisənsə, burada if-də cookie login-i bərabər eləyəsə məsələn adminə. Yəni bir bəlliyə bərabər içərisində. Belə də yoxlama olar. Belə də yoxlama olar. Və mən burada logged məsələn login qoydum belə. Burada isə login qoyuram məsələn boş. Məsələn belə də eləyə bilərəm. Əgər daxil oldusa login dəyişəni yaradır və ona mənim həqiqi loginimi mənimsədir. Yəni admini bura mənimsədəcək. Əgər daxil olmadısa logini boş eləsin. Bu gün mən burada yoxlayanda yoxlaya bilərəm ki, login əgər boş deyilsə, empty deyilsə, bərabər deyilsə boşa, o deməkdir ki, bu daxil olubdur. Bunun nəsə logini var. Bildin necə? Bir də mən indeksdə qaydın bir şeyə də başa düşmək istəyirəm tam dəqiq. Məsələn, bura set cookie login yazmışsa, bunu özümüzdən yaradırıq da, bu misal üçün hansına aid olur? Birinci aid olur da, login hissəsi var yuxarıda, ona aid olur da. Bir dənə dəyişən yaradır, adın qoyur login. Özümüz, ona qiymət... özümüz yaradırıq da onu yəni. O nə istəsən yarada bilərsən. Ha, heç bir yerdə nə istəsən yarada bilərsən. Bilirəm ki, onu hansınla mənimsədir? Onu mənimsədir admin loginlən də. Yoxsa ikisi də olsa mənimsədir. Burada if qoymuşsa, dollar login bərabər də admin login, constant. Əgər login hə buna bərabərdirsə, bu mənimsətmə deyil, bu yoxlamadır. Əgər login buna hə bir də password da düzdürsə, onda ləqəb yaradırıq hansısa bir set cookie-də. Yox, ləqəbə logini mənimsədirəm. Onsuz da bu loginlə bu bərabərdir də, bura bunu da qoya bilərəm. Bunu da qoya bilərəm. Mən burada yoxlayıram axı onlar bərabərdirsə bura gəlir. Yəni bunu onu qoydum, bunu qoydum fərqi yoxdur. İkisinin də qiyməti eynidir. Hə, aydın oldu. Oldu. Bu da admindir, bu da admindir. Burada login və parolu define-a tanıtdırmamızın belə deyə də bir növ odur ki, elə bil ki, if şərtinin qısa formasıdır. Yox, if şərtinin qısa forması deyil. Define-in üstünlüyündən biz istifadə edirik. Define üstünlüyünün biri odur ki, mən conf.php-də bunu yaratdım, düzdür, define elədim admin logini. Define-in əsas üstünlüyü o idi ki, bu konstantdır. Dəyişmir. Bunu digər səhifələrdə heç kim girib dəyişə bilməz. Məsələn, ola bilərsən, böyük bir proyekt işləyirsən, həmin proyektdə, məsələn, xəbərlər PHP-ni Ceyhun işləyir, foto PHP-ni Emin işləyir, məsələn, video PHP-ni Şəhriyar işləyir. Misal üçün. Yəni, bu bir dəfə conf PHP-də bu yarandısa admin login və ya admin parol verdim 1-2-3-4-5. Ceyhun artıq girib xəbərlər PHP-də bunu heç cür dəyişə bilməz. Bildin necə? Bunun qiymətini heç kəs nə Ceyhun dəyişə bilər, nə Emin dəyişə bilər, nə Şəhriyar. Yəni, heç bir faylda dəyişməyəcək. Bunun əsas üstünlüyü odur. Ona görə konfigurasiyaları define ilə eləyirlər. Yəni, onu qabaqda heç kim dəyişə bilməz. Böyük proyektlər olanda... Kod da məsələn qurma olmaz ki, mən şəxsi kabinetinə girib məsələn adı və yaxud da ki, parolu dəyişməyə. Oyunla da mümkün deyil, hə? Hə. Belədir, hə. Yəni, heç kim bunları üzə dəyişə bilməz də. Digər üstünlük isə odur ki, bu define ki yaradırıq, mən əvvəldə də demişdim, define bizdə super qlobal kimi bir şeydir. Onu sən funksiyanın içində də tanıda bilərsən, klasın içində də tanıda bilərsən. Yəni görürsünüz, mən burada bunu, misal üçün, məndə bir dənə funksiya olsa, o funksiyanın içində bu define tanınacaq. Onun üçün hər yerdə keçir, hə, bütün nə qədər PHP fayllar var, include olunubsa, onların hamısında tanınacaq. Amma dəyişən elə deyil, axı, mən burada $x yaradım, ona verim 1. Funksiyanın içində $x-ı tanımır, axı, gərək global eləyim onu. Qabağında nəsə dəyişən şərhəsi ad da qoymuruq, ha, ona, ifin zadının içində verəndə.
Ha, rahat bu qaydada. Bunu balaca hərflə də yazmaq olar, qəbul edir. Bu əslində keçmişdir bunun hamısını. Balaca ilə də yazsa qəbul edəcək. Sadəcə böyüklə, defa ilə böyüklə yazanda daha gözəl görünür. Ümumiyyətlə siz Tez biləydik sol. hazır proyektlərə baxsanız orada görərsiniz hamı defa ilə böyüklə yazır. Yəni Yazmayı yazılmamış qanunlar elə futbolda zətdə olur ya yazılmamış qanunlar. Bu da elə bir PHP-nin yəni yazılmamış qanunudur. Standart hamı bu ilə gedir. Defa ilə böyüklə yazır hamı. Ha, deməli, yaratdıq. Bura qədər yəqin ki, hamı da aydındır. Bunları Adini şey yarattım. vaxtdan sonra qeydə. Aa, qeydləri yığmıram. Yerden. Yaxşı, onları mən yazacağım. Yazıp göndereceğim, Onsuz da problem yok. şey geçmemiş. Öyle bunları yazmışsan. Öyle silinirse şey olur. Deməli, mən indi bura qoyuram, linklər qoyuram. Misal üçün, linkimizin biri olsun, sistemdən çıx. Linkin adını qoyuram, sistemdən çıx. Salam admin profilinizə xoş gəldiniz. Bir dənə bura BR qoyun və ya HR qoyun. Sistemdən çıx. Bura lazımdır bizə. Əgər bura vurursa, cookie-ni silsin də belə deyək. Bu bizim login cookie-miz ki var idi, onu silsin. Ona görə bir dənə fayl yaradaq, məsələn çıxış.php. Həmin faylımızı yaradırıq. Və bizə lazımdır çıxış PHP nə vaxt girirsə bu yaratdığı cookie ki var idi, ləqəb. Bu cookie-ni silsin, ləqəb cookie-sini. Düzdür? Onu siləndən sonra ya silsin, ya da ki onu boşluğa mənimsətsin. Belə olan halda artıq burada yoxlayacaq boşluğu və gəlib bura girəcək. Şu, çıxış PHP-də silməliyik. Silmək üçün isə bizdə bir dənə funksiya var. Eyni set cookie funksiyasıdır. Cookie-ni yaradırıq, boş eləyirik. Şu, birinci silmək budur. Baxın, profile PHP-dəyi normal şəkildə daxil olmuşuq. Mən girirəm sistemdən çıx, o məni yönəltdi çıxış.php-yə. Çıxış.php götürür bir dənə set cookie eləyir, ləqəbi boşluğa mənimsədir. Və burada print eləyək ki, sistemdən çıxdınız where məsələn və bunu təzədən indeksə yönəldək. Yenidən daxil ol. index.php. Sistemdən çıxdınız, yenidən daxil ol. Bura vururam, mənə atdı index.php-yə. Bax, Bundan girirəm başka bir yok değil mi? Silmeye. Görsənəcəm. Bax, girdim, daxil oldunuz. Profile'a keçirəm. Salam admin profilinizə hoş geldiniz. Buna vuranda sistemden çıxıb, söz sistemden çıxdınız. Mən önce profile'a girəndə o mənə oy, niye böyle oldu? Profile page-də login yoxdur, ona görə ləqəbdir. Düzdür? İndeksdə mən ləqəb yaradıram. Baxın. Set cookie ləqəb. Bu da ləqəbdir. Bunda define-də de dəyişdi onu. Yo, define-də nə aidiyyatı var? Niyə dəyişim ki? Elə mən onu göstərmək üçün bunu ləqəb qoydum ki, onların heç bir asılılığı yoxdur. Aha. Şu sistemden çıxdınız, yeniden daxil olun. Admin 1 2 3 4 5 daxil oldunuz. Profile.php. Salam admin profilinizə xoş geldiniz. Sistemden çıx edirəm və yeniden profile.php-yə qayıdıram. Mənə yazır ki, daxil olmadığınız üçün bu səhifəyə girə bilməzsiniz və s. Və mənə error verir ki, ləqəb yoxdur. Çünki o ləqəbi silibdir. Bax, biz həmişə get postu qəbul eləməzdən əvvəl onun issət olduğunu yoxlayırdıq. Eyni şey cookie-yə də aiddir. Əgər issətdirsə və bunu yoxlamaq vacibdir. Cookie-də də. Və string-dirsə bunu da yoxlamaq lazımdır. Tipini. Şu, daxil olmadığınızdan ötürü bu səhifəyə girişiniz qadağandır.
Yazır admin 1-2-3-4-5. Daxil oldunuz. Profile.php. Salam admin, profilinizə xoş gəldiniz. Sistemdən çıx edir, sistemdən çıxdınız. Daxil olandan sonra niyə atmır profile-a? Şey eləmək, kod yazmamışam. Hələ kod yazmamışam, öz başına döyür ki. Boş daxil olunca, sana görə. Bax, əgər biz istəyiriksə daxil olandan sonra o bizi yönləndirsin promoy profile php-ə, onun üçün bunu artıq çap eləmirik. Sadəcə olaraq belə bir dənə funksiya yazırıq, header. Bunu qeydə yazacaq, əzbərləyin. Location veririk. Location profile.php. Şu. Biz buradayıq. Yazırıq admin 1-2-3-4-5. Promo yatdı bizi profile php gördünüz. Elə bil özü gəlir. Oraya neçə saniyədən sonra yönəldir? Yoxdur, yox. Bunun yoxudur. Bu promo kodu bunu görən kimi yönəldir. Burada saniyə sonra. Elə bir ki, linkin üstündə buranda yeni səhifə açır, deyə onun kimi bir şey. Onu avtomatik eləyirdi, elə bil. Avtomatik linkə tıklayır, keçir profile page-ə. Sən yeri və özə tıklayır. Linki tıklamağın bizdə submit əvəz eləyir də belə çıxır. Hə, submit, yox, submit başqa şeydir, submit formunu göndərir. Yox, bilirəm, mənim. Yəni ki, orada üstünə tıklayanda atır bizi yeni səhifəyə. Burada ucaq submit vuran kimi. Əgər düzdürsə, atır atlamaq. Ay, sağ ol, hə. Əgər düzdürsə, yoxlayır və gəlir cookie-ni yaradır və location verir. Location o deməkdir. Demir, ha, ona. If şərtin edir ona. If-ə girdisə, mən bunu bu yerdə qoya bilərəm. Bu, məsələn, çıxış page-ə qoya bilərəm. Heç bunu yazmasın. Promoy mənə yönətsin index page-ə. Bax, cookie-ni. Cookie-ni sildim və location verdim index page-ə. Bax, gördün, promo index page-ə açıldı. Admin 1-2-3-4-5 məni yönəltdi bura. Salam admin, profilinizə xoş gəldiniz. Sistemdən çıxdım, təzdən atdı bura. Mən bir şey soruşa bilərəm. Hə. Bir dənə login password yazın. Səhv yazım, düz yazım. Evet, düz yazım. Yazdım. İndi sistemdən çıx verin. Sistemdən çıx verdim. Bir dənə yuxarıda geri qaytar oxşarəsinə vuran. Yenilik. Refresh. Lazım mı yoxsa? Etdi. Hə. Bir abnovit verir də bir də. Verdim. Şurada daxil da olmuyor. Yox. Aynen. Hətta burada da verə bilərik location-ı. Bax, eyni location-ı bura da verirəm ki, heç mənə bu mesajı çıxartmasın. Promo yazsın index page-ə. Gördünüz, getdi index page-ə. Yəni, səhv daxil eləyəndə həm atır, təzdən həmin səhv. Elsə şərtləri işləyir də orada. İndi bax, bura qədər məncə normaldır. Bir dənə təhlükəsizlik üçün deyirəm, bunu sadəcə olaraq əzbərləyin. Biz əgər location veririksə, bir dənə index page-i də görsədim o kodu. Bizdə exit funksiyası var, bəlkə də çoxsunuz bilirsiniz. Exit funksiyası nədir? Yuxarıdan aşağı kodlar oxuyur. Ay, var exit form, super ürün. Və sənə bir haqda dedim, sənə o xasiyyətin yaxşıdır ki, yəni mövzudan kənar araşdırırsan internetdə, təzə funksiyalar zat, əla şeydir o. Yəni, qəşəng proqramist olmaq istəyirsinizsə, əla xüsusiyyətdir bu. Özünüz axtarmalısınız nəsə. Yəni, hər şeyi gözləməyin ki, mən sizə öyrədim. 3 aya mümkün deyil, mən sizə hər şeyi öyrədim. Mən sizə istiqamət verirəm. Biraz da özünüz araşdırın da nəsə. Exit vermək odur ki, exit dadından da göründüyü kimi proqramdan çıx. Çıxış. Yuxarıdan aşağı gəlir, require edir. Bunu görən kimi fürsüda şey heç nə getmirik. Necə biz funksiyanın içində return edirdik, sonra forun içində break edirdik, fordan çıxırdı, funksiyadan çıxırdı. Eyni qaydada biz exit elədiksə proqramdan çıxır. Fürsü, daha şey heç nə eləmir. Bax, heç nə, gördünüz, çıxdı. Fürsü, mən bir dənə təhlükəsizlik cəhətdən onu deyirəm ki, header verdisə, hökmən və hökmən ondan sonra exit vermək lazımdır. Sadəcə o, niyəsini biraz çətindir bu, indidən sizə başa salın. Çünki orada headerları birinci bilməlisiniz ki, web saytlar necə işləyir, headerlar necə gəlir, gedir, post necə gəlir, gedir. O biraz gəlir sizələrdir. İndi hələ sizə lazım deyil onu bilmək. Burada da exit verin. Mən bir dənə başa salarsınız ki, orada exit verəndə nə proses baş verir? Onu bir dənə deyərsiniz tam. Exit verəndə, bax, mən əgər burada exit vermirəmsə, bu headeri yadda saxlayır ki, sayt yüklənəndən sonra mən onu profile page-ə atmalıyam.
bunu yadda saxlayır. Amma kodları da işə icra edir. Formumuz adı çap edir normal öz qaydasında. Burada hətta bizdə başqa kodlar olsa, SQL-a nəsə yazsın eləsin, onun hamısını icra edir. İcra edib qutarandan sonra gəldi axıra çatdı. O yadda saxlanmışdı ki, məni ötürməlidir profile page-ə. Sonra o komandanı icra edib. Amma mən burada exit qoyanda bu gəlir, location-ı görür və proqramdan çıxır. Proqramdan çıxır, üzə məni ötürür profile page-ə. Yəni bunları artıq icra eləmir. O çıxış page-ə bir dəyə girir ora. Bura qoymasaq da olar, axırdır. Bu orada set cookie, set cookie çözün yazması. Prosta ilə belə exit yazılıb çıxmaz oradan. Header exit. Va, o mənə qayıt. Ha? Exit götürür, proqramı dayandırır. Exit çıxış deyil ki, o mənada çıxış deyil. Exit sadəcə olaraq proqramı dayandırır. Va, exit budur. Mən məsələn exit verəndə ümumiyyətlə ondan sonra nə kod varsa heç birini oxumur. Va, mən int 1 qoydum, int 2 qoydum. Bu mənə 1-i 2-ni çap elədi, daşı getdi. Mən bura exit qoysam, print 1-i 2-ni çap elədi. Mən bura exit qoysam, print 1-i çap elədi. Ha, bildim, başa düşdüm. Elə bir sualla PHP-ni bağlayırıq da o mənada kimi bir şeydir. Dayandırır. Print-dir də elə bir, yoxsa? Hə, hə, requiring aşıbqa verdiyi bir sıyaqdır, ondan sonrakıları hamısı saxlayır. Ay, sağ ol, hə. Requiring özündə elə bir dənə elə exit qoyubdur. Əgər bu fayl mövcuddur, özünü exit elə. Super. Deməli, bunu da bildik. İndi isə keçək sessionlara. Sessionlar nədir? Session, deməli, mən dedim ki, cookie bizdə browserda yadda saxlayır, düzdürmü? Bizim browserda yadda saxlayır ki, login adında bir dənə cookie var. Üzr istəyirəm, bir dənə də sual verin, nə mən? Üzr istəyirəm. Biz orada, məsəl üçün, cookie browserda yadda saxlayırsa, və biz çıxış PHP-nin içində login-ə boşluğa bərabər edib, axırda header və exit verə biliriksə, bu bizim girdiyimiz sayta aiddir, elədir. Çıxış PHP-yə girir bir dənə. Bu bizim faktiki olaraq ləqəb dəyişəni ilə girdiyimiz sayta aiddir. Elə bir kod yazmaq olar ki, söhbət browserdən gedir, serverdən gedir. Elə bir kod yazmaq olar ki, həmin kodda, həmin saytda o çıxış PHP-yə vuranda ümumiyyətlə bütün browserdə olan bütün keçi təmizləsin. Yox, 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 mən elə burada onda ləqəb yaradardım, Facebook-un loginini qoyardım, girərdim Ceyhun'un logini ilə. Yox, yox, sən hansı saytda, bildim, hansı saytda sən əməliyyat edirsən, sən ancaq o sayta dostluğun var sənin. Bildin, sən əgər bu saytın içində cookie yaratdınsa, browserda girişi bilməz. Tutduğu yerdə idarə eləyə bilir də, onu idarə eləyə bilir. Yox, özü nədirsə ancaq öz içində nəsə dəyişə bilir. Mən öz lokal saytımdan girim, Facebook-un keşin təmizliyim mümkün deyil o. Yol verilməz bir şeydir o. Bu proseslərdə maraqlı bir dəyə sual verəm, ona görə bilir. Bildim. Şov, indi bax biz cookie-ni keçdik. İndi bir dənə təzə proyekt yaradım session üçün. Ya da elə burada eləyəcəm. Bax, eyni, mən dedim ki, cookie bizdə götürür, məsələn, ləqəb cookiesini yaradır, onu browserda yadda saxlayır. Bu təbii olaraq, məsələn, bizdə necə get bura yazırdı, düzdür, get ID bərabərdir 1. İstifadəçi rahat şəkildə ID-ni görürdü. Eyni qaydada biz əgər cookie yaradırıqsa, cookie bizdə mən deyirəm ki, browserda yaradır. Browserda yarandığı üçün istifadəçi biraz, belə deyək, proqramistdirsə, o cookie-ni görəcək. Mən, məsələn, cookie-yə login verirəmsə, parol verirəmsə, istifadəçi, misal üçün, görsədirəm, çox dərinliyə gedmirəm. Admin yazdım, 1-2-3-4-5 yazdım. Səncə olaraq, mən network-ı açsam, browserda. Profile PHP refresh elədim. Burada mənim cookie-lərim var. Görürsünüz, bütün cookie-lərim burada daxil oldu, bəli. Ləqəb admin, login admin, parol 1-2-3-4-5. Ona görə, bu mənim browserımda yadda qalırsa, bu login parol sistemini, login sistemini ümumiyyətlə cookie ilə eləmək düz deyil. Çünki cookie browserda qalır. Browserda qaldığı üçün istifadəçi o cookie-ni görə bilir. Necə biz deyir deyə, get postdursa əgər, yəni iki dənə metodumuz var idi, get bir də post. Əgər login parol yığırsa, onu postla eləyin ki, gizlin geçsin. URL-a çıxmasın. Yəni burada mən görməyim ki, password bərabərdir 1-2-3-4-5.
Bunu deyirdi ki, postman eləyin ki, bunu istifadəçi görməsin. Eyni qaydada, əgər login parol sistemindirsə, onu cookie-də saxlamaq düz deyil. Əks halda istifadəçi proqramist olsa onu görə bilər. Ha, ona görə bizdə sessiya istifadə olunur. Sessiya isə serverdə bir dənə özü üçün papka yaradır, məlumatı o papkanın içərisində saxlayır. Elə bil, cookie browser-də saxlayırdı. Qabaq frontend-də saxlayırdı bizim məlumatı. Sessiya backend-də saxlayacaq, serverdə. Və biz o sessiyanı heç vaxt görə bilmərik. Nə browser-də açaq, nə bilim, source code-a girək, hara girək, nə o sessiyanı bizə heç cür qaytarmır. Biz onu çap eləməsək, o bizə qaytarmayacaq. Bana indidən qeydə atlayım, əllim, yaddan çıxmasın, silinəcək. Gördü. Mən ümumiyyətlə deyirəm ki, biz sessiyanı hələ ki saxlayaq. Deməli, sadəcə olaraq bura qədər gəldi cookie-ni mənimsəyək, digər dərsimizdə sessiyanı da keçərik. Olar, necə məsələn? Həm dərsin vaxtı qutarırıq, çox uzatmıyor. Orada, mən demədim axı, orada çıxış vurandan sonra da browserin cookiesində qalır o. Deməli, çıxışa girəndən sonra cookie-ni mən boşaldıram, bu götürür cookie-ni silir. Ümumiyyətlə, cookie-lər bir neçə növ olur, elə sessiyanın əvəzinə bilən bunu da deyim, yekunlaşdıraq. Cookie-lərin bir neçə növü var. Məsələn, biz bu qaydada əgər ləqəbə, məsələn, salam mənimsədiriksə, bu qaydada. Bu götürür bir dənə ləqəb cookiesi yaradır və ona salam dəyərini mənimsədir. Bu salam dəyəri o vaxta qədər mövcud olacaq ki, ta ki biz browser-ı açaq, təzdən yaradaq, təzə browser açaq. Yəni, browser-ı bağlayaq, təzə browser açaq. Biz bu əməliyyatı eləyəndə bu cookie silinəcək. Baxın, mən bir dənə eləyim. Bütün bu kodları kommentari eləyirəm. Set cookie yaradıram. Name, səxavət, opera ilə yoxlayam. Hə, name-i yaratdım, səxavət. Profile page-də də onu çap edəyək. Gördünüz, çap elədi səhabət. Bax, bu cookie o qədər aktiv qalacaq ki, ta ki biz browser-ı bağlayıb təzdən açana qədər. Və mən bu URL-ı saxlayıram, operanı bağladım. Operanı təzdən açsam ki, cookie-lər sıfırlanır elə bil. Görürsünüz, undefined index name. So, cookie-lər browser bağlandı, təzdən açıldı, cookie-lər silindi. Artıq o cookie-ni tanımır. Yəni, bir sessiyalıqdır da o cookie. Elə bil, browser açıq qalanda cookie aktivdir. Elə bil, siz görərsiniz, bəzi saytlarda. Bəzi saytlarda bəlkə görərsiniz. Login olmuşsunuz, normal saytda, profildə gəlirsiniz. Browser-ı bağladınız, təzdən açdınız, sizdən yenə login olmaq istəyir. Bax, eyni prinsipdir. Eyni şey. Sessiyalıqda bax kimi bir şeydir də. Hə, biz ama burada, məsələn, time verə bilərik ki, bu qaydada sadəcə olaraq bu funksiyanı göstərirəm. Time funksiyası indiki zamanı göstərir. Biz set cookie-yə üçüncü parametr göndərə bilərik. Üçüncü parametr də bu cookie-nin nə qədər yaşadığını göstəririk. Neçə müddət yaşasın, neçə saat yaşasın, neçə saniyə yaşasın, hamısını verə bilərik. Time indidir. Time-in üzərinə gələk, məsələn, 3600 saniyə. 3600 saniyə 1 saatdır. Biz əgər bunu versək, bu name cookie-si ki var, bu 1 saat yaşayacaq. Yəni, indi biz bunu yaratdıq, saat 22.03-dür. 23.03-ə qədər aktiv olacaq, əgər bu yenilənməsə. Artıq browser-ı bağladın, açdın, fərqi yoxdur. Yəni, bir saat bağlayıb aça bilərsən. Bir saatdan sonra itəcək. Ay, sabah, mən məsələn yaratdım bir dəfə. Bir saatlıq yaratdım. Burada da səxavət qaldı. Bağlayıram. Operanı bağladım. Orada sonsuzluq da mövcud olardı, yəqin ki, çıxış verənə qədər yaddaşda qalsın.
Gördünüz Səxavət. Bəli, məsələn indi siz Facebookda görürsünüz, bir dəfə login olursunuz, kompüteri söndür, yandır, xeyir yoxdur, həmişə o yadda qalır. Ona görə yadda qalır ki, məsələn burada vururlar, bir saatı vururlar, tutaq ki 24-də alırlar gün, onu da vururlar məsələn 12-yə alırlar il, onu da vururlar tutaq ki ona 10-50 bir dənə cookie yaradırlar. 10 il sən Facebookda aktiv qalarsan, şey, misal üçün. Evet, o session'ı da keçdim, bilmirsin. Bu sesiya deyil, sesiya başqa. Hə, iyi, cookie-ni mən tam olaraq silmək istəyirəmsə, sadəcə olaraq onun vaxtını mənfiyə çəkirəm. Yəni, cookie o vaxt silinir ki, biz burada onun expire date-ini müəyyənləşdiririk, bitmə tarixini müəyyənləşdiririk ki, məsələn, 3600 qoyanda biz müəyyənləşdiririk ki, 3600 saniyədən sonra bu cookie-ni sil. Onu müəyyənləşdiririk. Biz əgər bura, məsələn, çıx 3600 qoysaq, bunu geri tarixə çəkdik. Biz bunu geri tarixə çəkdiksə, indi bu işi mövcud olmalıdır, ona görə browser götürür, onu silir. Yəni, cookie-ni silməyin yolu budur. Onu geri tarixə verirsə, cookie-ni. Geri tarixə verdiyi üçün browser onu silir. Şu. Biliriz necə? Bunu çıxış PHP-də yazılır, yoxsa necə? Hə, çıxış PHP-də, indi mən qaytarıram bütün kodları. Cookie-ni silməyin yolu odur. Onun expire date-ini geri qaytarırıq. Bura sadəcə olaraq, məsələn, mənfi 1 yaza bilərik və ya yaza bilərik time, indiki vaxt çıxılsın 3600. İndiki vaxtdan 1 saat çəkirəm, indi 22.00-dür, mən bunun bitmə tarixini qoyuram 21.00-a. Browserda bunu açan kimi görür, bunun bitmə tarixi 21.00-dür, indi 22.00-dür. Bunun vaxtı ucə sroku keçib. Sroku keçdiyi üçün silir onu. Də orada biz ləqəbi boşluğa null verməklə düzəlmir, o onunla çıxır. Null verməklə o onu silmir, sadəcə olaraq ləqəbin qiymətini null mənimsədir. Amma onu silmir. Hə, dəyərin dəyişib null edir, amma o qalır orada, silmir. Orada. Hə? Nəticədə çıxır ya, yox? Nəticədə qalır, o browserin yaddaşında qalır ki, ləqəb nulldur. Qalır amma. Amma biz bunu belə eləməklə... Mir? Hə? Proqramdan çıxarmır bizi. Mən əgər buna boşluq qoysam, boşluq qoysam, burada da mən yoxluyuram axı, o boşluq deyilsə. Düzdür. Aha. Ona görə biz deyişdirdik ya. Mən burada yoxluyuram boşluq deyilsə. Çıxanda onu boşluğa mənimsədirəm, ona görə if edilmir. Amma cookie-ni silməyin yolu oldu ki, onu geri tarixə yaz. Hə, nə bilim, 100 saniyə geri tarixə və s. 3600 saniyə, 1 saniyə. Şöv, bu qədər, mən qeydləri yazıb göndərəcəm, nəsə sual var. Üzr istəyirəm, bir qədər sözləyəm. Burada, məsələn, -3600 yazmışıq, ha. Hə. Onun əvəzinə vurulsun 0 da yaza bilərik, yoxsa yox? Da, elə bura promoy 0 yazdı, ha. Sən, bu 0 nədir? Yox, 0, biz əgər burada 3-cü parametr göndərmiriksə, o susmaya görə onu 0 qəbul edir zaten. 0 o deməkdir ki, bu nə idi? Bu o deməkdir ki, bir sesiyalıq yadda saxla. Yəni, browser bağlanıb təzdən açılanda 0-lı onu sil. Biz bura 0 yazsaq da eyni şey olacaq. 0 o deməkdir ki, ləqəb cookiesini bir sesiyalıq yarad. İndi bir yerdə sözləyim. Burada məsəl üçün 3-cü... Mən bir yaza bilərsən. Nə bilim, 5 yaza bilərsən, 2-251 yaza bilərsən. Bu köhnə tarixlərdir. Time çıxılsın, yaza bilərsən. Burada vaxtda heç nə yazmayaq, amma digər faylda, məsəl üçün, time plus 3600 yazaq. Yenə də bizi çıxardacaq sesiyada. Niyə çıxartın ki? Plus 3600, ümumiyyətlə, sən onu 1 saat qabağa çəkdin. Ha, onda o ancaq və ancaq bizi buralı yerdə saxlama vaxtı içindir. Çıxış elə sadəcə bu iki dənə dəyərlə də çıxardır bizi set cookie-in içindəki. Çıxardır ya, sadəcə mən əgər bu cookie-ni vabşı browserin yaddaşından silmək istəyirəmsə, browserin yaddaşında bu cookie qalmasın. Hə, əgər bunu istəyirəmsə, bunun bitmə tarixini, bunun srokunu çəkirəm arxaya. Elə bil marketdə hər dəfə yoxlayırlar da, malın məhsulu, malın sroku keçibsə tulluyurlar o malı. Browserda elə bil elədir də, cookie-ni hər dəfə yoxlayır, sroku keçibsə tulluyur, sroku keçibsə silir onu. Biz də bu ona bir dənə başını aladırıq, köhnə srok yazırıq ki, time çıxılsın 3600.
Çurokun bir saat əvvələ çəkdiyib, şu, browser bu kodu görən kimi cookie yaradıb, time, ləqəb cookiesi yaradıb. Bunun vaxtı bir saat əvvəldir, şu, bunun çuroku keçib, silir onu, şu, getdi. Burada yazılmış minus 3600 var, ha. Orada yazılım, məsələn, 10 illik vaxt qoymuşdu cookie-yə. Bu avtomatik minus 3600-ü görən kimi heç 10 il söhbəti yadından çıxır. Görür, mənfiyyə düşüb, itirdi orada. Dəyişdim də mən onu. Onun tarixi 10 il idi, 10 il sonra. Mən onu dəyişdim, bir saat əvvələ qoydum. Bu həmişə saniyə ilə götürür. Bu funksiya ki var, time funksiyası. Bu funksiyanı bir dənə çap edib, baxarsın özünüz. Bu funksiya bizə bugünün saniyəsini qaytarır. Misal üçün, 1960-cı ildən başlayır, bugünə qədər bütün saniyələri toplayır. Böyük bir dənə rəqəm qaytarır, bizə 100 milyon nə qədərsə bir dənə rəqəm qaytarır. Belə bir bugünün saniyəsi, hə, bura saniyə ilə qəbul edir. Bir də date format da götürməlidir. Date formatı da olmalıdır. Hə, bu ən yaxşı olu saniyə iləndir. Bugün indinin saniyəsini götürürsən, indinin saniyəsindən çıxırsan 3600. O deməkdir ki, onu bir saat geri tulladım. Yoxlayın, bax yenə deyirəm, mən sadəcə olaraq dərs vaxtı sizə 2 saat ərzində istiqamət verirəm, yön verirəm. Bax deyirəm, time-ı araşdırın. Set cookie haqqında ətraflı məlumat oxuyun və növbəti dərsə sesiya haqqında məlumat toplayın. Ümumiyyətlə, həmişə belə, deyək, sizdə proqram var da, dərsə hazır gəlin. Sizin doğrudan deyirəm. Bir də adı yazın da mənim, görəyə necə yazın? Session. Session. Oldu. Prost to PHP session axtarın. Maraqlı dərs oldu bu dərs. Çox maraqlı. Nə qədər istəsiniz məlumat var. Türk dilində, Rus dilində, İngilis dilində, Azərbaycan dilində, Azərbaycan dilində tapa bilərsiniz. Və ona görə deyirəm, araşdırın. Siz dərsə hazırlıqlı gələndə sizə qavramaq daha rahat olacaq. Heç olmasa onun haqqında biraz məlumat oxuyun. 5 cümlə, 10 cümlə məlumat oxuyun ki, sizdə ilkin anlayış olsun ki, cookie nədir? İlkin anlayış olsun. Mən də əlavə məlumatlar verəndə o rahat oturacaq. Yoxsa bir var heç nə bilmədən gəlirsiniz, sizə çox çətin olur. Sizdə proqram var da, açın proqramı, baxın, indi cookie-ni keçdi, sesiyanı keçdi, 14-cü dərsdir. 15-ci dərs baxın nədir, ona hazırlaşın. Yox, proqramı. Proqram bizim saytdə var, Prospekt Akademi nöqtədən sonra girin, dərs proqramı var onda. Prospekt Akademi nöqtə.az Əlim proqramı, yox, şəxsi kabinətə heç girmək lazımdır. Onlayn proqramlaşdırma. Light paket deyil sizdə, budur. Biz indi hal-hazırda buradayıq. Cookie və session. Məsələn, növbəti dərsdə sesiyanı da keçəcəyik. Dərsin bir hissəsi sesiya olacaq, sonra fayllara keçəcəyik. Yəni, buna növbəti dərsə bura qədər hazır gəlin, həm sesiyaya, həm fayllara. Ən azından məlumat oxuyun. Fayllar nədir ki? Fayllara yazırsan nəsə, fayllardan nəsə oxuyursan. Kodlarla elə bir şey avtomatik browser-də, kompüterində fayl yaradır, fayl silir, fayl dəyişir. O bətlərdir, bətdir, odur. Bət fayl, nə istəyən fayl, text fayl, doc fayl, Excel fayl, nə istəsən yarada bilərsən. Bət fayl, nə? Fayl yaradırsan, fayla silirsən, fayla nəsə text yazırsan, fayldakı texti dəyişirsən, texti oxuyursan, hər şey eləyə bilərsən PHP-də. Admin paneldə necə ki, məsələsən, şey yaradır öz-özünə. Nə bilim, blog yaradır, nə elə bir şey. Hə, şu anda, oldu. Bu qədər şey, xeyli uzandı dərsimiz. Sağ olun, gələn dərsə qədər. Sağ olun, sağ olun.